Salam, əziz dinləyicilər. Mövzumuz bugünkü konferansımız ana dilinin əhəmiyyətinə, ana dilinin öyrənilməsinin əhəmiyyətinə həsr olmuşdur. Mən ilk öncə sözü Bəyim xanım Rəhimovaya vermək istəyirəm. Bəyim xanım İsveçin ikinci böyük şəhəri Göteborg'da yaşayır və 20 ildən çoxdur ki, ana dilini tədris edir. Bəyim xanım böyük bir ziyalı bir ailəsinin nümayəndəsidir. Onun həyat yoldaşı, deməli, rəhmətlik Arif müəllim burada, demək olar ki, İsveçdə ən birincilərdən də ən böyük fəallardandır ki, ana dilimiz çox mühümdür. Deməli, türkoloqdur, yəni o bir ana dili, Azərbaycan ədəbiyyatı bu ailənin bir böyük bir parçasıdır. O yüzden bütün faaliyetinden, bütün fikirlerinden Beyim Hanım özü daha yaxşı danışacaktır. Evlatlarımızdan can yandıraraq ders demek vesayetler olmadan, yani bilirsiniz ki bura müxtəlif səbəblərdən gəlir soydaşlarımız. Düşünürlər ki, hələ bir özümüzə yer eləyək, bir tapaq, alışaq, sonra uşaqlarımıza hardasa bir belki de dili öyrədərik. Bəzən de bu gec olur. Mən sözü dərhal vermək istəyirəm Bəyim xanıma. O özü deməli ardıcıllıqla ana dilinin tədrisinin həm sorunlarından, həm də ki gözəlliklərindən hər tərəfli özü deməli bilgi verəcəkdir. Buyurun Bəyim xanım. Bir dəqiqə, ondan sonra mən proqramımızı da daha deyim ki, sonra xanım Qasımova çıxış edəcəkdir Bakıdan. Xanım Qasımova filologiya üzrə fəlsəfə doktorudur. Azərbaycan dili və ədəbiyyatı müəllimidir. 20 ildən çoxdur ki, orta məktəblər üçün Azərbaycan dili dərsliklərinin müəllifidir. Müəllimlər üçün metodik vəsaitin müəllifidir. Yəni biz bu konferansda həm də məsələlərə bu yöndən baxacağıq. Sonra Mətanət xanım Ağamirlini çoxlarınız Azərbaycan televiziyasından tanıyırsınız. Dilimizi necə və niyə qorumalıyıq mövzusunda mərz edəcəkdir. Mətanət xanım bilirsiniz ki, əməkdar jurnalistdir. 7 il qəzetlərdə jurnalist işləmişdir. 20 il isə teleaparıcı kimi fəaliyyət göstərib. Bir çox proqramların müəllifidir və aparıcısı olub, fəal ictimaiyyətçidir, vətəndaş cəmiyyətinin fəal nümayəndəsidir. Dilimizin qorunmasında hər bir Azərbaycanın Azərbaycanlı məsuliyyət daşıyır, deyir Mətanət xanım. O da deməli, bu perspektivdən vətəndaşın öz məsuliyyətindən danışacaqdır bugün. Sonra Rusiyadan, Rusiya Federasiyasında çalışan bir soydaşımıza söz verəcəyim. Onun mövzusu Rusiyada evladlarımız ana dilində təhsil almırlar. Yəni bilirsiniz ki, Avropada bu təhsil imkanları vardır, amma valideynlərimiz səhlənkardır. Burada isə heç təhsil imkanı da yoxdur. Neynəməliyik? Yəni burada necə səfərbər olmalıyıq? Necə yardımlaşmalıyıq? Xatirə xanım 22 ildir Rusiyada yaşayan soydaşımızdır. Ali təhsilli ingilis dili müəlliməsidir. İctimai fəaliyyətdə Yaroslavlda diaspora nəzdində Qadınlar Şurasının sədri kimi başlayıb. Artıq Rusiya-Azərbaycan qadınları ictimai təşkilatı yaradaraq fəaliyyətlərini daha geniş şəkildə davam etdirirlər. O cümlədən bizimlə əməkdaşlıq edirlər. Ondan sonra biz İsveçdə deməli bizim bir siyasətçimiz, soydaşımız Turan Əliyevə söz verəcəyəm. Bir siyasətçi fikrini siyasi baxımdan, yəni məsələyə yaxınlaşacağıq, o perspektivdən baxacağıq. Center Partiyet, yəni dilimizə çevirəndə olur Mərkəz Partiyası. Mərkəz Partiyasının deməli Vestra Götaland ki biz burada Göteborg şəhərinin içinə daxildir. Oradan seçilmişdir. Soydaşımız çox fəal bir siyasətçidir.
Ondan sonra Ülviye Abbasova yine Rusya'dan. Ülviye Hanım Rusya'da bazar günü mekteblerinin olmasını irəli sürür. Özünün vereceği deməli, yeni bilgiler vardır. Ana dilinin tədrisinin vacibliyindən danışmaq istəyir. Ülviye Hanım özü filoloqdur. Sankt-Peterburg'da fəaliyyət göstərən Çınar Milli Mədəni Mərkəzinin sədri müavinidir. Orada məktəb müəllimidir. Sonra yenə İsveç'e dönmək istəyirəm. İsveç'te ana dilimizin tədrisi haqqında Aygün Hanım Bagirova danışacaqdır. Bəyim Hanım dediyim kimi artıq 2 dekada bu işlə məşğul olursa, Aygün Hanım yenidir, gəncdir. Azərbaycan Dillər Universitetini bitirmişdir. İsveç'e gəlməzdən öncə İngilis Dili Fakültəsini. İsveç'in Helsingborg şəhərindən bizə qatılır. Məktəbə qədər təhsildə müəllimlik ixtisası. Mən bağça müəllimliyi demək istəmirəm, çünki burada İsveçdə o daha kapsamlı bir eğitimdir. Malmö Universitetində. İngilis dili müəlliməsi işləmişdir. Məktəbə qədər təhsil müəssisəsində pedaqoq işləmişdir. Azərbaycan dili müəlliməsidir İsveçdə. Yaşadığı komunlarda. Stadihanlilik burada göstərirəm, çünki İsveçdə çox mühüm bir deməli vəzifədir, yəni bir işdir okullarda mütləq öğrencilere, ana dili İsveç dili olmayan öğrencilere hand leading verirlər öğretimde, yəni əsas müəllimlə yanaşı yardımcı olur, çox öyrədir yəni dərsi. Bu da Avropaya, özəlliklə İsveç'e, Kanada'ya, ABŞ'a ait bir iş üsuludur. O yüzden yani bu təcrübələrlə biz paylaşmak istəyirik. Azərbaycanın da bu yeni təcrübələri tətbiq etməsini arzulayırıq. Aygün xanım özü yaxşı anlatacaqdır. Və o mənim de sonra çıxışımda həmin onlar bir elmi şəkildə veriləcəkdir. Çünki mən özüm ana dilini tədris etmirəm İsveçdə, amma ikinci təhsilim filologiyadır. Filologiya üzrə mən riyaziyyat üzrə elmlər doktoruyam. Amma həm də dillər və filologiya üzrə elmlər namizədiyəm. İsveçin özündə oxumuşam və deməli hələ də araşdırmalar aparıram. Özəlliklə bütün araşdırmaları Azərbaycan kontekstinə necə uyğunlaşdırmaq mənasında, yəni o gözlə, o fokusla baxıram bütün araşdırmalara, dil və ədəbiyyat konusuna, kimlik konusuna. Yenicə Azərbaycanda kitab çıxmışdır, yəni ki, bir 2-3 gün ondan öncə. Amma üzərində ən az 4-3 il çalışmışıq. Burada bir neçə müəllifin əsərləri vardır, onlardan biri də mənim, yəni bir topludur. Sizinlə öz təcrübə, yəni araşdırma nəticələrimdən paylaşmaq istərdim. İndi isə mən sözü məmnuniyyətlə bəyim xanıma vermək istəyirəm. Buyurun bəyim xanım. Öncəliklə, xoş gördük hamınızı. Mən uzun zamandan bəridir ki, belə tədbirlərə qatılmıram. Ona görə səhhətimlə bağlı çox xahiş edirəm. Əgər çıxışımdan biraz sonra da çox xahiş edirəm ki, incimərsə mən çıxaram. Mən bəyim Rəhimova ana dili müəlliməsiyəm. 10 ildən biraz yuxarıdır buradayam. Burada bu işte çalışıram. 11-ci ildir artıq. İsveç'te her bir ilk növbədə onu demək istəyirəm ki, İsveç'te her bir uşağın haftada bir dəfə demək 80 dəqiqə, 80 dəqiqə öz ana dilində təhsil almaq hüququ var. Hər bir uşağın buna ilk öncə valideynlər icazə verməlidir. Uşaqdan 18 yaşına çatmayan uşaqlarda valideynlər demək icazə verməlidir. Valideynlər
yönləndirməlidir. Özləri yazılı şəkildə məktəbə bildirməlidirlər ki, mən valideyn istəyirəm uşağım öz ana dilində təhsil alsın və o da bizim dil mərkəzimizə göndərilir və biz orada uşaqları qruplaşdırıb həftədə bir dəfə dərsimizi keçirik. Mən Səadət xanım bu tədbiri deyəndə sizin sözü çox məmnun oldum. Nədən ki, bu bizim yaralı yerimizdir. Hər il müəyyən tədbirlərdə, qurultay, bizim öz qurultaylarımız var. Məsələn, Azərbaycan Evin qurultayı, öncəliklə Federasiyanın qurultaylarında biz bu mövzunu qaldırırdıq, danışırdıq, dərdləşirdik və ağrımızı söyləyirdik. Bu dəfə də Səadət xanım bu tədbiri qoyanda çox sevindim. Amma istərdim ki, bu səsimiz bir yerə çatsın. Çoxdur problemlərimiz. Demək, ilk öncə biz xaricdə yaşayan vətəndaşlar istəyərdik ki, öz uşaqlarımız ana dilində yəni danışa bilsin. Deməzdim ki, mükəmməl bizim vətənimizdə olduğumuz kimi, amma danışa bilsin. Bir neçə illər bundan qabaq biz Bakıya gedəndə mənim nəvələrim də bizlərlə getmişdi və onlar böyük nəvəm xüsusilə çox gözəl Azərbaycan dilində çox gözəl dili danışır, çox qəşəngdir onun dili, mükəmməldir. Bu birilər də danışırlar, amma ümumiyyətlə biraz problemlər olur, amma danışırlar. Hamısı öz dilində danışırdı. Orada bizim çevrəmizdə olanlar qəribələrinə gəldi. Aa, siz uşaqlarla ana dilini öz dilimizdə danışırsınız. Dedim, mən başa düşmədim. Bəs biz öz övladlarımızla hansı dildə danışmalıyıq? Biz dedik, İsveç dilində danışırlar, nə, biraz da belə həsədlə baxırlar. Dedim, mənim dilim heç də İsveçin dilindən aşağı dil deyil, qat-qat yuxarı dildir. Yəni, biz millət olaraq sevirik ki, tez o dəqiqə başqa bir dili götürək, ondan danışaq, bacardıqsa çalışaq, öz kökümüzdən biraz aralanaq, demirəm, hamıya aiddir. Amma çoxunluqda bu xaricdə yaşayanlarda görürük. Bu bizim problemimizdir. Çox böyük problemimizdir. Nədən? Təsəvvür edin ki, biz ana dili müəllimləri, xüsusən Göteborg'da işləyən ana dili müəllimləri çox əziyyət çəkirik uşaqları bir yerə yığmağa. 9 uşaq lazımdır ki, bizim qrupumuz düzəlsin. Bir qrup halında biz onlara dərs deyək. Bəzən bizim qrupumuzda 5, 4, 5, 6 məktəbdən uşaq yığılır. Ki, o uşaqların o məktəbdən yığışması, gəlməsi, bu məktəbdə toplaşması və dərsimizin keçməsi, bunun hamısı zamandır. Məktəbdən sonradır bizim ana dil dərslərimiz. Bu bizim işimizin ikinci böyük çətinliyidir. Uşaqların yığılması, ondan sonra dərslərin məktəbdən saatlarından sonra olması, ki, bu da uşaqlar yorğun olur, ac olur. Yəni, bunlar başa düşüləsi bir problemdir ki, uşaqlar hər zaman bundan üzləşirlər. Amma başqa böyük dillər onun üçün heç bir çətini çəkmirlər. Çünki bir məktəbdə, məsələn, çoxunluqla ərəblər var, farslar var, somalilər var. Onlar çoxunluqdur. Onlar bəzən bir ana dili müəllimi bir məktəbə gəlir, yəni o bütün o 100% işini o məktəbdə görür. Bizim problemimiz uşaqları bir yerə yığmaq, valideynlərlə iş, uşaqların çoxunluğu bizim dərslərimizə sevə-sevə gəlir. Amma bu problemlər nəticəsində biraz axsamalar olur. Çətinliklərimiz çoxdur. Kitab çətinliyimiz var. Uşaqların səhlənkarlığı var. Valideynlər var. Valideynləri qınamıram. Bilirsinizmi niyə? Hər iki valideyn səhər çıxır, axşam gəlir. İşə gedirlər. Övladları üçün nəsə bir ailədən iki adam işləməlidir ki, ailə dolansın. Yəni, bəzən o nəzarətsizlik var. Amma məsuliyyətli valideynlərimiz var ki, onlar hər an məndən əlaqə saxlayır. Uşaqlarının dərsə gəlib gəlməmədiyini SMS vasitəsilə alırıq. Bu da var. Mən o birilərə də başa düşməyə çalışıram. Bunlara da təşəkkürümü bildirirəm. Ana dili çox önəmli bir şeydir uşaqlar üçün. Çox önəmli bir şeydir.
Birinci növbədə biz ana dili müəllimlərə uşaqlara, demək ana dili müəllimləri uşaqlara vətən sevgisi veririk. Vətənin nə haradır sənin vətənin? Azərbaycan. Sən kimsən? İkinci kimlikdir. Mən də Azərbaycanlıyam. Demək vətən sevgisi, kimlik çox önəmlidir. Ki uşaq özünün kim olduğunu dərk eləsin. Bəzən uşaqlar deyirlər ki, mən İsveçliyəm. Mən onda uşaqlara sual verirəm. Bir İsveçli gedib Azərbaycanda işləyir 10 il, 15 il. Orada çox işlər var. Orada bir şirkətdə gedir işləyir. O kimdir? O özünü Azərbaycanlı mı deməlidir? Yox deyir, özləri düşünmədən deyirlər. Yox, mən o Azərbaycanlı deyir ki, o İsveçlidir. Dedim onda siz kimsiz? Siz burada 100 illərlə də yaşasa siz Azərbaycanlısınız. Siz o torpağın adamısınız. İsveç vətəndaşı ola bilərsiniz. Amma Azərbaycanlısınız. Siz öz kimliyinizi heç vaxt unutmamalısınız. Vətənimiz, torpağımız, orada biz burada. Nəyə görə bunu deyirəm? Yəni ana dili dərslərinin ən böyük önəmi budur. Amma valideynlər nə deyir? Müəllimə, uşağım ana dilində danışır da, neynirəm ana dilini. Mən çoxlarını qırmamaq üçün başa düşürəm onları, çoxları deyə bilmirəm nə, amma çoxlarının səviyyəsini də bilirəm. Hamısını sevirəm valideynlərimi və çalışıram hər birinin öz dilində ona başa salım. Axı deyə bilmirəm ki, sizin uşağa verə bilmədiklərimizi biz ana dili müəllimləri dərsdə verdik. Kültürümüzü öyrənirik, mədəniyyətimizi. Öyrədirik uşağa. Sən kimsən, hardan gəlmisən, sənin atan baban kimdir, bizim adət-ənənəmiz nədir, biz nələrə riayət eləməliyik, biz bu ölkədə yaşayırıq, bu ölkənin hər bir şeyini götürürük, amma özümüzdən nə qatmalıyıq bura, bizim özümüz buyuq. Yəni bunları siz vermirsiniz, biz veririk. Adicə bir şey deyim, biz, məsələn, mən bu son dərsimi bir dənə bir qısa deyim ki, mən o mahiyyəti sizə biraz şey deyə bilim. Biz Uşaq və Buz şeirini, Abdullah Şaiqin, belə Abbas Səhhətin Uşaq və Buz şeirini uşaqlara öyrədirdik. Dərsə gedən bir uşaq, bilirsiniz, onun balaca bir şeirdi qış aylarına görə. Mən bu şeiri onlara dedim, biz bunu nəsrə çevirəcəyik. Yəni siz bunu şeir şəklində götürürsünüz, siz bunu yazı şəklində cümlələr qurmalısınız buna. Siz inanırsınız ki, o şeiri mən onları əzbərlədə bilərdim. Amma mən onlara onu deyə deyə həm də vətənimizin təbiətini ora qoşdum. Azərbaycanda qış ayları necə olur? Niyə uşaq sürüşür? Niyə İsveçdə uşaqlar çox sürüşmür? Bizdə uşaqlar sürüşür. Ona görə İsveçdə siz uşaqları elə bir yöndən işlədirsən ki, uşaq həm öz kültürünə qayıtsın, həm oranı, həm buranı öyrənsin, müqayisə eləsin. Kitablar hər dəfə gedəndə mən 4-5 kilo kürəyimdə kitab gətirirəm. Çünki bilirsiniz, çamadana qoydun 20 kilonun 5 kilosu getdi. Ona görə orada da yolda keçəndə o kitabı ki görürlər, deyirəm belə müəlliməyəm, uşaqlara kitab aparım, yəni bir söz demirlər. Kitablardan biraz problemimiz var. Əsas kitablarımız yoxdur. Bir də mətnlər. Bəzən burada 9-cu sinifdə oxuyan uşağa mən oranın, Azərbaycanımızın 2-ci, 3-cü sinifinin mətnlərini verəndə 9-cu sinif əziyyət çəkir. Bilirsiniz, daha axı bu həftədə bir dəfə bir saatına bu uşaq neyə niyə bilər ki? Əsas şeyləri öyrədirik, amma çox dərinlərə gedənmirik və ona görə elə yazılar, elə demək, mətnlər bizə lazımdır ki, qısa olsun, Azərbaycanı öyrədək. Məsələn, adətimizi öyrədək, orada məşhur adamlarımızı öyrənək. Mən sonuncu dəfə Azərbaycan televiziyasında baxdım, ürəyim ağrıdı. Azərbaycan televiziyasında Məhəmməd Əmin Rəsulzadəni soruşurlar. Küçədə intervyu alırlar cəmaatdan. Müsahibə götürəndə onlar çoxsu, heç demək olar çoxsu bilmədi Məhəmməd Əmin Rəsulzadə kimdir. Bu məni bir insan kimi, bir müəllimə kimi çox ağrıdı. Hər dəfə sinifə girəndə sən kimsən, aralısan, bizim ən Azərbaycanımızın ilk qurucu dövlətinin, bu əsasən 20-ci əsrdən söhbət gedir, kim olub,
yani himnimizi kim yazıb, sözləri kimindir. Bunları uşaqlara dönə-dönə bunları deyirik ki, uşaqlar onları hər zaman mexaniki də olsa yadlarında saxlasınlar və bir o haqq, o az, milləti haqqında, o vətən haqqında bir şeylər elə bir bilsinlər. Çox məsuliyyətlidir işimiz. Uşaqların dərsə gəlməyindən tutmuş, dərsi öyrənmələrindən tutmuş. Bilirsiniz, 6-cı sinifdən yuxarı İsveçdə bizim bu ana dili dərslərində uşaqlara qiymət verilir. Eyni ilə İsveç hökuməti İsveç dilində nə cür bunlar betük deyirlər, qiymət verirsə biz də o qiymət, o səviyyədə olur qiymətimiz. Valideynləri bunu başa salınca, təsəvvür edin, elə valideyn var ki, deyəndə ki, uşağın dərsə gəlsin. Mənim aktivitesi var. Nə aktivitesi var? Üzməyə gedəcək. Futbol oynayacaq. Uşaq gəlir dərsə. Mən o uşağa, oğlum, qızım, canım, gözüm, axı bir dəfə olur da dərsimiz. Sən o üzməyin vaxtını dəyişə bilərsən. Onu biraz gecələyib, mən səni tez ötürərəm. Sən biraz tez gəl. Təsəvvür eləyin, elə olur ki, mən 3 saat, 1,80 dəqiqəlik dərsə 2 saat, 3 saat vaxt sərf eləyirəm ki, o uşaqları itirməyim, o uşaqlara onu, o dediklərimi elətdirə bilim. Mən biraz həyəcanlıyam. O qədər problemimiz var ki, hamısını istəyirəm birdən deməyə, amma yormaq da istəmirəm sizi. Və buna görə də çətinliklərimiz çox olur. Amma ən önəmlisi, demək, bizim işimiz çox şərəfli işdir. Çox məsuliyyətli işdir. Uşaqları, bəzən uşaqlar, o dərsə gəlməyən uşaqlar, təsəvvürlər, valideynlər, mən istəmir uşaq gəlsin də, istəmir, mən, yəni bir dəfə dilə gətirirəm, iki dəfə, üç dəfə, axırda görürəm, gözüm çatmıram. Və çıxartması oluruq. Və o uşaqlar dərsi məktəbə gedəndə ki, o bir dərs, ana dil dərsdə o uşaqlar ki, mən çıxıblar, məni görürlər, baxıram nə qədər şeylər, qaçıb gizlənmək istəyirlər. Mən onları xoş dillə dindirirəm, öz dilimizdə, hətta ondan da istifadə edirəm. Necəsən qızım, necəsən oğlum, hər şey yaxşıdır mı? Dərslər necə keçir? Hə, lap yaxşı. Mama gilə salam de. Və çalışıram ki, orada onu danışdırım. Və kültürümüzü bundan ona şey edeyim ki, yəni mən səndən ünsiyyət qururam, səndən sözlər soruşuram, səni halını soruşuram. Yəni bu bizim bir qaydamızdır. Ən önəmlisi də, indi güləcəksiniz, uşaqlara salam və sağ ol öyrətmək burada ən böyük bir problemdir bizə. Təsəvvür edirsiniz. Dərsə girəndə içəri girirlər, gedib otururlar, belə baxırlar adamın üzünə. Mən təsəvvür edirəm ki, onlar evə də girəndə, yəqin girəndə salam vermirlər. Mən təsəvvür eləyirəm. Və valideynin buna gücü çatmır. Bilirsiniz, yorğun, arğın işdən gəlir, heç fikir vermir ki, o salam verdi, salam aldı. Bu ən önəmli bir şeydir ki, bu ünsiyyətin birinci addımı salam vermək, salam almaq. Onun dalınca necəsən? Yəni bu nə qədər dilimizin nə qədər gözəlliyini göstərir, mədəniyyətimizin yüksəkliyini göstərir. Və uşaqlara salam, çıxanda dayandırıram. Uşaqlar nə deməlisiniz mənə? Sağ ol müəllimə. Çoxsa da bəyim deyir. Yəni burada bilirsiniz, müəllimə demək yoxdur, ad da çəkirlər. Bunu da qəbul edirik. Tək ki, uşaqlarımız dilimizdən, mədəniyyətimizdən, kültürümüzdən bir şey öyrənək. Bir valideynim vardı. O valideynim bir dəfə mənə bir sual verdi. Mən düzün sözü çox xoşbəxt oldum. Dedim, müəllimə, siz neyi eləmisiniz ki, bu uşaqlar heç vaxt vətənlərinə getmək istəmirdilər. İndi mənə məcbur edirlər ki, mütləq gedək Azərbaycana. Heç nə verməmişəm. Mən ancaq onlara vətəni sevməyi öyrədirəm. Vətəninizi sevin. Hər dəfə də deyirəm uşaqlar. Dilimizi gözəlliklərini öyrənməliyik, danışmağımızı bilməliyik, oxumalıyıq. Bunları siz unutmamalısınız. Niyə? Siz burada çox yüksək səviyyəli bir mütəxəssis olarsınız. Sabah vətəninizə gedəndə, sizi orada bir iş olanda, İsveçli hər halda çalışacaq ki, o dili bilən adamı ora göndərsin. Siz burada yüksək səviyyəli mütəxəssissiniz, həm də oranı bilirsiniz, dili bilirsiniz. O sevə-sevə sizi ora göndərəcək. Vətənimiz hər zaman sizin arxanızda olacaq. Və buna görə də biz öz vətənimizi sevməliyik, dilimizi bilməliyik, dilimizi sevməliyik. Və bunun üçün də dərslərə gəlməliyik. Dərslərimizə verilən dərsləri oxumalıyıq. Ünsiyyət qurmalıyıq. Yəni bütün bunları eləmək üçün də mütləq valideynlər
neynəməlidir, bizlə əlaqə saxlamalıdır, bizim nətər deyim, onlara verdiyimiz tövsiyələrə qulaq asmalıdır. İndi Göteborg'da az çox biz bu işi görürük. Şəfa müəllimə ilə mən az çox bu işi görürük. Sonra Sona müəllimə var, o da az bir saatı var, dərs deyil. Sona müəllimə də bu işi görür. Biz bu işi bacardıqca çalışırıq ki, gücümüzdən də artıq da olsa bu işi görək. Amma yenə deyirəm, bizə hər zamanda kömək ehtiyacı olur. Mən çox istəyərdim ki, valideynlər bizim bu səsimizi eşitsin, sözlərimizi eşitsin, uşaqlarını da ana dil dərslərindən çəkindirməsin. Yəni, düşünsün ki, o 80 dəqiqədə o uşaq özünü tanıyır. Atasını, anasını tanıyır, dədəsini, babasını tanıyır və bir ayağı orada olur. Çox sevinirəm ki, bu son illər çox-çox sevinirəm. Gələn gənc ailələr hər il uşaqlarını demək olar ki, bu pandemidən sonra demək olar ki, aparırlar Azərbaycana. Bu bizim çox işimizə yarayır. Çox. Orada onlar tanış olurlar. Mən çox arz edirəm ki, gedənlər ancaq kebab süfrələrində uşaqlarını saxlamasınlar. Orada aparsınlar, uşaqlara yol göstərim. Hər dəfə soruşuram, Azərbaycana gedəsiniz. Bax, bu yerlər var. Onlara baxın, gedin, şəkil çəkin, gətirin, biz də baxaq. Yəni, istəyirəm o tarixləri ilə bağlı yerlərə geçsinlər. Orada müəyyən şeylər öyrənsinlər. Amma çox təəssüf ki, bəzi valideynlər də elə bilirlər, vətənə getmək qonaqlıqlardır. O kebab süfrələrdir, o da olsun, olsun. Amma o birini deyiləsinlər, onu deyiləsinlər ki, necə deyirlər, hər o dədə babamızın sözləri var. Bilirsinizmi, mən birini qoyub birini danışıram. Ana dili dərslərinin özəlliklərindən biri də biz atalar sözü ilə uşaqları, həmişə atalar sözü, hər dərsdə atalar sözünə istifadə edirik. Nə şiş yansın, nə kebab. Yəni, həm kebabı da ye, o yerlərə də get, kitab da al gətir, dilivi də orada daha çox danış. Yəni, bu. Dərdimiz çoxdur, çətinliklərimiz çoxdur. Köməyə ehtiyacımız var, kitablara ehtiyacımız var. Amma öz gücümüzdən də istifadə edərək üzünü çıxarırıq bəzi kitabların, üzünü çıxarırıq, oradan lazım olan materialları götürürük və çalışırıq ki, uşaqlarımızı burada əlimizdə olan, dərsimizə gələn uşaqlarımızı yetişməyində bir az da olsa həm belə bir əməyimiz olsun ki, bir onların gələcəkdə o da onlara kömək olsun. Keçən dəfə bir uşaq var, deyir ki, çox sevir ana dili dərsini və ümumiyyətlə müəlliməsini də çox sevir, sağ olsun. Deyir ki, müəllimə, siz axı niyə çox oturub bizi gözləyirsiniz? Deyirəm ki, o söz mənə çox şey oldu. Belə biraz deyirəm ki, mən ona görə sizə çox əmək sərf eləyirəm ki, zaman gələcək, siz böyüyəcəksiniz, siz özünüz də övlad böyüdəcəksiniz və sizin böyüyün burada çəkdiyiniz bu olduğunuz bu şeylər övladlarınızı da gətirəsiniz ana dilinə. Və hər zaman qoca müəlliməmizi də yadınızdan çıxartmayasınız. Necə ki, mən öz müəlliməmi yadımdan çıxartmıram. Hər zaman onu çox böyük hörmətlə yad eləyirəm. Bir şey də deyim ki, müəllimlərin əməyi əvəz olunmazdır, bilirsiniz. Biz müəllimlərin əməyi bəzən biz onu hiss eləmirik, amma bəzən o şagirdlərimiz tərəfindən çox demək qiymətləndirilir. Bircə onu deyə bilərəm ki, demək 30 il bundan əvvəl mən bu yaxınlarda yoldaşımı itirmişəm. Allah öyle nəbzə rəhmət eləsin. Biz onun demək çox qəribə bir şey oldu. Onun şagirdləri, tələbələri, institutda dərs dediyi tələbələr elə bir səs yazısı göndərmişdi ki, belə bütün hamı dəhşətə gəldi. Ağlaya-ağlaya. Və mən onda hiss elədim ki, müəllimlərin əməyi itmir. O bir toxumdur, əkir o uşaqlara və o uşaqların ömrü boyu o cücərir və o cücərtinin bəhrəsini onlar öz övladlarına yedirdirlər. Və beləliklə
Bayağı Saadet Hanım'ın dediği kimi nesiller bir-birine ötürə-ötürə bu şeye gedir. Mən arz edirəm ki, mənim çok az bir zamanım qalıb, artık istəyirəm ki, burada yaşayan Azərbaycanlılar bundan sonra da öz övladlarını ana dillərindən çəkindirməsinlər və bizim bu ölkədə itib batıb getməyimiz qarşısı alınsın. Çünki bu yaxınlarda biz eşitdik ki, yəni bu neçə ildir söhbət gedir, burada da ana dillərini yığışdırmaq istəyirlər və biz çalışmalıyıq ki, əl-ələ verək, bütün o biri müəllimələrimiz də bizim Sprok sentrumda, dil mərkəzində 300-dən artıq müəlliməmiz var. Onlar hamısı artıq çalışırlar ki, bu yöndə iş görsünlər ki, bu şey qarşısı alınmasın. Mən bu işdə hamıya uğur diləyirəm. Çox bağışlayın ki, mən çox elmi cəhətdən hazırlaşmadım. Yəni bu dilin beyindəki xüsusiyyətləri nə? Bunu alimlərimiz, sizlər Saadət Hanım çox geniş danışa bilərsiniz. Mən əsas burada bizim işimizin əhəmiyyəti və problemlərimizdən danışdım ki, bu da bizim üçün, mənim üçün şəxsən ana dili müəllimləri üçün çox gərəklidir. İnşallah ki, bunları da zamanla yoluna qoyarıq, Allah qoysa. Təşəkkür edirəm. Uğurlar arzulayıram hamınıza. Sağ olun. Çok sağ olun, çok sağ olun değerli beyim hanım. Yorulmayasız, emeğiniz tanınmazdır. Sağ olun. İnanılmaz bir etki yaratmışsınız. İsveç balaca ülke değil, ahalisi de Azerbaycan'dan çoktur. Ve burada soydaşlarımızın sayı da artık 50 milyonu geçmiştir. 50 milyonu çok üzr istedim geçmiştir. Ümumlu Türk soylu insanların değiller, 100 binden çok sayı vardır. Ama sizin bu sizin ve rahmetli hayat yoldaşınız Arif Bey'in yarattığı mühitin sayesinde sırf Göteborg'da olan o milli ruh, milli dayanışma her yerde Avrupa'da değilir, dilde değilir, seçilir. Emeğiniz tanınmazdır. Allah siz öyle danıştınız ki çok inanırım ki tüm valideynlerin ve vicdanı olan her bir kesin tokundu. Yani çok tesirli, emosyonel bir çıkış oldu. Herkes üniversite okuyabilir. Kitaplarda yazılmır ki ama nice insan olmalısan. Milli tefekkür aileden kaynaklanır. Büyük ürek insana özünde büyüyür. Ve siz o ürek koymakla o dili de sevdirirsiniz, vatanı da sevdirirsiniz. Burada bir ordu yetişir dediğimiz gibi. Çok sağ olun ve Sağ ümidirəm olun. sizin sesinizi birçok valideynler, yani çok sayıda valideynler buradan özüne pay almış oldular. İndi isə mən Bakı'ya dönmək istəyirəm. Bakı'dan soydaşımız ki bize dərsliklər hazırlayır. Görək onlar nə fikirdədirlər. Xanım müəlliməyə söz vermək istəyirəm. Xanım Qasımova, buyurun. Her birinize Azerbaycan'dan salamlar. Değerli dil təəssüfkeşləri. Çok mühüm, önemli ve hem siyasi bakımdan, devletçilik bakımdan, hem manevi değerler bakımdan, hem de aile psikolojisi bakımdan çok önemli bir meseledir dil meselesi. Ben bu üç aspekti hususuyla vurguladım. Devletçilik bakımından, demeli bir milli manevi değerlerin korunması bakımından, bir de aile bakımından. Doğrudur, burada məktəbin də rolu var, amma hər birimiz bilirik ki, övlad 5 yaşına qədər artıq psixoloji baxımdan formalaşır və müxtəlif mənəvi dəyərlər artıq onda yaranır və sonra isə məktəbə ötürür. Və bugün mən burada bir dərslik müəllifi kimi danışıram və bundan gurur duyuram ki, artıq 2003-cü ildən bəri Azərbaycanda kurikulumun tətbiqi layihəsi proqramı başlayandan sonra Azərbaycan dili dərsliklərinin fasiləsiz olaraq 20 ildir müəllifiyəm, 4-cü və 5-ci siniflərdən. Onu da deyim ki, orada bədii mətnlərin də bir neçəsini müəllifiyəm, yəni hekayələrim var. Bu hansı səbəbdən yaranmışdı? Səbəb o idi ki, həmin mövzularda, məsələn, vətənpərvərlik, müharibə, Qarabağ məsələsi mövzusunda müxtəlif
Səkcədə uşaq ədəbiyyatı nümunələri yox idi və bu nümunələrin yaranması zərurətindən mən bu hekayə janrına da müraciət etdim və qələmi sınadım. Ümumiyyətlə, mən bayaq məndən əvvəlki çıxışını da dinlədim və ürək ağrısıyla dinlədim ki, böyük bir dövlətdə, yəni istər Azərbaycan dövləti olsun, istər İsveç olsun, digər ölkələr olsun, burada kitab çatışmazlığından danışılır, dərslik və yaxud material çatışmazlığından danışılır. Biz elə bir dövrdə yaşayırıq ki, baxın, əməkdaşlıq baxımından çox mühüm, önəmli adımlar atmaq olar. Məsələn, mən Norveç Nizami Gəncəvin adına həftə sonu məktəbi ilə artıq 3 ildə əməkdaşlıq edirəm. Və belə bir imkan biz onlayn üzərində qura bilirik və mən bilirəm ki, o şagirdlər buradan da bəhrələnirlər. Yəni, müəyyən mənada bu baxımdan da bəhrələnirlər. Məsələn, biz artıq 3 ildir ki, müxtəlif tədbirləri, ana dilin gününü də sonra, müstəqillik gününü, zəfər bayramını, Novruz milli adətimiz olan, bayramımız olan Novruzu da birlikdə qeyd edilir. Yəni, Zəfər bayramı günü hər bir şagird, istər Azərbaycanlılar, istər Norveçdə yaşayan Azərbaycanlı uşaqların həftə sonu tədbiri birlikdə keçirildi. Birlikdə andıq o günü və hər birimizin töhfəsi oldu. İnanın ki, o uşaqlar heç də geri qalmadı bizim şagirdlərdən. İstər oxuduqları milli musiqilər, mahnılar baxımından, istər şiirlər, rəsm əsərləri nə qədər güclü his və duyğunu özlərində yaşadasan ki, vətəndən bağlı o duyğuları o cür ifadə etməyi bacarasan. Milli geyimlərdə bunları ifa edirdilər və mən qürur hissi keçirdim, sevindim və mən bilirəm ki, digər ölkələrdə də elə, yəni burada iştirak edənlərin simasında mən bəyim müəlliməni dinlədim. Bilirəm ki, orada da bu cür işlər aparılır və qürur vericidir. Birinci, mən dedim, dövlətçilik baxımından dilimizi sevdirmək nə deməkdir. Dövlətə, millətə, xalqına məhəbbət, vətənə məhəbbət məhz dildən başlayır. Ümumiyyətlə, bizim dilimiz zəngin, gözəl bir dildir. Hətta bir belə Xətib Təbriz haqqında bir əhvalat var, onu istəyərdim qısa deyim. Xətib Təbrizi gedir İraqa elm dalı üçün. O oturur ərəb müəllimi ilə məsciddə və müəllimə ona dərs keçirərkən Təbrizdən bir nəfər qonşusu gəlir məsciddə namaz qılmağa, onu görür və müəllimdən icazə alıb ona yaxınlaşır. Və ona söhbət edir, hal-əhval tutur, qayıdır müəlliminin yanına. Ərəb müəllimi Azərbaycan dilində, yəni türk dilində heç nə bilmir, amma Xətib Təbrizinin dediklərinin hamısını demək olar ki, təkrarlayır, deyir. Xətib Təbrizi təəccüblənir, deyir, siz dili bilmədən necə bu sözləri, mənim dediyim sözləri təkrarlayırsınız, deyir, sizin diliniz o qədər gözəl, o qədər musiqili, o qədər rəvan və ahəngdardır ki, o dil sanki mahnının sözləri. Baxın, bizim dilimiz olduğu üçün demirəm, bəli, 9 saatin işlənməsi də bunu sübut edir ki, bizim dilimiz həm də şeir dilidir, ahəngdardır, gözəl bir ahəng qanunun olduğu bir dildir. Bu dili yenə deyirəm, sevdirmək də məhz bizim müəllimlərin üzərinə düşür, ziyalıların, aydınların üzərinə düşür. İstəyir İsveçdə olsun, istəyir Norveçdə yaşasın, digər Avropa ölkələrində, Amerikada yaşasın, insan öz vətənini özü ilə bir parça olaraq aparır. Yəni, biz hansısa məkanda olmağımızla vətənimizi dəyişmirik. Dil isə vətənin rəmzidir. Bilirik ki, rəmzlərimizdən biri də ana dilimizdir. Xətainin o sözləri həmişə qulağımızda səslənməlidir. Dilinin bir sözünü, torpağının bir parçasını ləl cəvahirata dəyişmir. Onları qorub və gələcək nəsillərə çatdır. Baxın, bizim ulu əcdadımızın bizə qoyduğu bu dəyərli məsləhət onu göstərir ki, hələ 16-cı əsrdə dilə nə qədər böyük önəm verilib. Dövlətçilik siyasəti baxımından da çox önəmlidir, dövlətin möhkəmlənməsi, mini mənəvi dəyərlərin qorunması baxımından. Bir məsələyə də toxunum. Mən bir məsələ də
değerler bakımından dile yanaşıram. Bizim indiye kadar edebiyatımız, musikimiz, şair halk yaratıcılığı ana dilinde yaranıb ve çok istesi ana dilinde bilirik ki şair edebiyat tövlüyle ve qədim dövrü çıkmakla sonraki dövrler ise hem ana dilinde hem farsça ve daha sonraki dövrler ise ana dilinde yaranmıştı. Düzdür. Biz bu eserleri mütahil edirik, öğrenirik ve bu şekilde nesilden nesil ötürürük. Bəs xaricde yaşayan soydaşlarımız necə? Öz ana dilinde mütahil edir mi? Axı, o eserler o menevi değerlerin taşıyıcısıdır. Biz o taşıyıcı olan, biz özümüz de taşıyıcıyız. Ama biz daimi taşıyıcı değil. Ama o eserler, esirlerin menevi değerlerini bugüne kadar çatdırıb. Necə ki, mən Hatip Tevrizi'den nümunə dedim, Hatay'dan nümunə dedim. Yüzlerle bu şekilde edemi nümunələr və yaxud maraqlı fikirleri səsləndirmək olar. Gəlin, biz dilə münasibətimiz değerlere münasibət baxımından qiymətləndirək. Bizim sonraki nesil istəyir, hansısa Avropa ölkəsində yaşayan olsun, onu da deyim, mənim de əzizlərim, yaxınlarım dövlətin xətti ilə Avropada Azərbaycanı təmsil edirlər diplomatlar olaraq. Onların da övladları orada təhsil alır. Amma onlar ana dilini hər həftədə iki dəfə canlı olmasa da onlayn şəkildə Azərbaycandan bir müəllimlə məşğul olurlar. 2 yaşından indiyə qədər. Və mən soruşanda ki, niyə siz bunu eləyirsiniz? Yəni, uşaqlar dərsdən sonra qoşulur, həftə sonunu buna həsr eləyir. Deyirlər ki, onlar Azərbaycana məxsusdurlar. Yəni, öz dilini bilməsə, digər dilləri yaxşı öyrənə bilməyəcək, mükəmməl şəkildə öyrənə bilməyəcək. Və mən maraqlanmışdım, Belçika'da olanda, mən artıq 15 ildən çoxdur Avropa ölkələrində oluram və belə səyahətlə maraqlanıram. Səyahətin də məqsədi məhz onların tarix yerlərini, mədəniyyətini, təhsilini öyrənməkdir. Və bu haqda yazılarım da var, yeni məqələlərim də var. Mən Belçika məktəbində olanda bir məsələnin şahidi oldum. Yəni, orada ilk dəfə nəvəni yazdırmağa gedəndə mən də onun valideynləri ilə idim. Məktəb rəhbəri və müəllimlərlə yığıncaq oldu. Orada məktəb rəhbəri dedi ki, hansı millətə məxsussunuzsa olun, amma evinizdə ancaq ana dilinizdə danışın. Baxın, bu bir Avropalının bütün millətlərdən olan o şagirdləri olan tövsiyəsi idi. Deyir, onlar dili burada öyrənirlər, fransız, ingilisini. Amma öz evinizdə, məişətdə yalnız ana dilində danışın. Bizim münasibətimiz necədir? Baxın, mən Avropa ölkələrini bir kənara qoysam, əgər Azərbaycan mühitinə qayıtsam, burada da mən təəssüflənirəm. Nə mənada? Mən ailələrdə rus dilində, ingilis dilində danışan valideynlər görürəm. Mən dırnaq arası onların şikəst övladlarından tanış oluram. Nə mənada? Valideyn baxır ki, uşağı 14-15 yaşındadır. Artıq yetişkin bir yaşdadır. Universitetdə hazırlaşmalıdır. Amma ana dilini bilmir. Bütün bunların səbəbi sözsüz ki, valideyndədir. Valideynlə maraqlanıram, deyir, mən ancaq övladımla ingiliscə danışmışam ya da rus dilində danışmışam ki, dili öyrənsin. Amma uşaq öz ana dilini bilir. Və sonra əlayığa düşürlər və başlayırlar müəllimlər axtarmağa ki, onları Azərbaycan dilini öyrənsiniz. Bilirsiniz ki, o dil mayadır. O şagirdin mənəvi dəyəri ondan yoğrulmalıdır. Laylalarımızla, şifahi edebiyat nümunələrimizlə, nağıllarımızla cilalanmalıdır onun xarakteri. Bax, bunların hamısı, yenə deyirəm, məni narahat edir. Necə bəyin müəllimə öz yaşadığı Avropa ölkəsində bu məsələni onda narahatlıq yaratdığını deyir və sizlər də bu haqda yəqin ki, problemlər olduğunu düşünürsünüz. Mən də öz vətənimdə bəzən bunlarla rastlaşıram. Və bir məsələ də var, münasibət məsələsi, dilə münasibət. Necə ailə münasibət bəsləyirsə dilə valideynlər, övlad da ucub münasibət bəsləyəcək. Mən bir faktı deyim, İnşaat Memarlıq İnşaat Universitetində xarici tələbələr Azərbaycan dilini tədris etmişəm və orada müxtəlif ölkələrdən tələbələr var idi. Cənubi Azərbaycandan, Təbrizdən olan həkimliyi oxuyan
bir tələbəm var idi. O tələbə mənimlə təmiz Azərbaycan dilində danışır. Mən soruşdum, siz Azərbaycanda olmuşsunuz ailəliyinlə? Deyir, mən nə babam, nə nənəm, nə ulu babam, heç vaxt Azərbaycanda olmuyum. Və biz evimizdə farsça təhsil alsaydı, evimizdə yalnız Azərbaycan dilində danışmışıq. İntihası sözünü işlədirdi. Mən Azərbaycanlı tələbələrdən soruşurdum. İntihası nə deməkdir? Onlar başa düşmürdü. Deməli, ailənin dilə münasibəti, ailənin, valideynlərin, övladının gələcək taliyinə münasibəti məhz vətənə olan münasibəti deməkdir. Çünki onlar da vətənin bir parçasıdırlar. Dərslik məsələsinə gələndə mən bütün hallarda yenə deyirəm, öz təcrübəmdən istifadə edərək, öz belə deyim də, yəni indiyə qədər o dərslik problemləri ilə tanış olmuşam, onların hazırlanması, şagirdlərin psixologiyasına uyğunluğu və s. Bu məsələlərlə tanış olduğum üçün məmnuniyyətlə istəyənlərə kömək edə bilərəm. Yəni, yenə də mənim üçün bir vətəndaş kimi, bir ziyalı kimi maraqlıdır ki, dilimin təəssübünü çəkim, ehtiyacı olanlara kömək edim, onlarla birlikdə əməkdaşlıq eləyim. O sərçə misalı, o sərçə gətirirdim deyində bir damcı meşəyə su tökür, yanan meşəyə. Deyirlər, sən niyə bir damcı su yatır, tökürsən meşəyə? Cavab verir ki, mən o bir damcı ilə nəsə eləmək istəyirəm. Hərəmiz bir damcı su töksək o meşədəki yanğın sönür. Bax, o sərçə misalı biz hər birimiz dilimizin təəssübünü çəkməli. Yəni, bunlar belə deyək də, şuar kimi səslənməsin, dilimizi sevək, vətənimizi sevək, xeyr. Bunlar, bu sözləri hər kəs söyləyə bilir. Amma nə etməliyik, necə etməliyik, haradan başlamalıyıq, necə başlamalıyıq və nəyi etməliyik suallarının cavabını axtarmalıyıq. Mən hər birinizə təşəkkür edirəm. Məni Azərbaycandan dəvətimi qəbul etdiniz və söz verdiniz. Çox sağ olun. Və dəyərli həmkarlarımın yenə də təkrarlayıram, köməyimə ehtiyacı olsa, mən məmnuniyyətlə onlara yardım edərdim müxtəlif materiallar baxımından, kitab baxımından və s. Hər birinizə uğurlar arzulayıram. Gözəl işdə hər biriniz məncə böyük uğurlar qazanacaqsınız. Çünki insanın təfəkküründə və şuurunda bir dəyişmə baş verir. Dilə, vətənə, xalqına münasibət baxımından bir dəyişmə baş verir. Mən bunu hiss edirəm. Və hər birinizə də uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm. Biz təşəkkür edirik xanım müəllimə gözəl çıxışınız üçün. Əlbəttə, nə etməliyik? İndi isə sözü verim bir media mənsubuna. Medianın rolu çox böyükdür, bilirsiniz. İnsanlar kitab oxumaqdan çox, daha çox mediaya üst tuturlar. Və bir media üzvümüz bugün buradadır. Azərbaycan televiziyasının əməkdaş jurnalist Mətanət Ağamirli, Mətanət xanım. Söz sizindir. Mətanət xanım deyib, dili qorumalıyıq. Amma necə? Buyurun, Mətanət xanım. Salam, hər vaxtınız xeyir. Mən də təbii ki, salamlayıram bütün konferans iştirakçılarını və açığı dillə bağlı ən müxtəlif müzakirələrdə, tədbirlərdə, toplantılarda iştirak etmişəm. Amma Azərbaycan hüquqlarından kənarda müxtəlif ölkələrdə yaşayan azərbaycanlılarla məhz Azərbaycan dilinin yaşanması ilə bağlı 21 fevral ana dili, beynəlxalq ana dili ilə bağlı bir onlayn konfransa qatılmaq mənim üçün xoş oldu və eyni zamanda bu günün önəmliliyini nəzərə alaraq belə bir toplantı, onlayn konferans düzənləndiyi üçün mən ayrıca sizə təşəkkür edirəm. Deməli, Səadət xanım, təşəkkür edirəm. Gerçəkdən çox önəmli, çox yəni lazımlı bir mövzudur ki, siz bu qədər onu diqqətdə saxlayırsınız. Bu da təbii ki, sizin ziyalılığınızın, Azərbaycana bağlılığınızın təzahürüdür. Mən sizə təşəkkür edirəm və əlbəttə ki, söhbət gedir ana dili, beynəlxalq ana dili günündən. Beynəlxalq ana dili günü əslində mən elə gəlir ki, ona görə qeyd olunur ki, bütün xalqlar öz dillərini qorusun. Həm də bu dolayısıyla
halkların, dünyada mevcut olan halkların hüquqlarının müdafiəsidir. Onların var olmasını təsdiqləyən bir gündür həm də. Əlbəttə ki, ana dili də Azərbaycan dili konkret olaraq biz Azərbaycan dilində danışırıq. Ana dili ən böyük milli dəyərimizdir və milli mənəvi sərvətlərimizdən, mənəviyyatımızdan, milli dəyərlərdən danışılarkən ilk öncə əlbəttə ki, ana dilimiz yada düşür. Bu da təbiidir. Əgər bir xalqın dili yoxdursa, demək ki, həmin xalqın özü də yoxdur. Və yaxud da ki, ismini unutdum, adını unutdum, amma hansısa mütəfəkkirin fikri idi. Bir xalqı məhv etmək istəyirsənsə, onun dilini öncə məhv etginən. Bu doğrudan da belədir. Açıqçası mən Azərbaycan dili ilə bağlı təbii ki müəyyən qayğılarımız, bizi narahat edən məqamlar var, amma bütün bunlarla bərabər mən dilimizlə bağlı bədbin deyiləm, daha nikbinəm. Çünki yəqin ki izləyicilər də bilirlər, beynəlxalq ana dili günü səhv etməmsə 2000-ci ildən qeyd olunmağa başlayıb. Bu 99-cu ildə UNESCO-nun qərarı ilə qərarı alınıbdır. Və 95-ci ildə isə Azərbaycan dili dövlət dili kimi deməli dövlət dili kimi qanunda öz təsbitini tapıbdır. Dilimizi qoruyaq, necə qoruyaq? Biraz öncə əslində məndən öncəki çıxışçılar da çox önəmli məqamlara toxundular. Əlbəttə mən də onların bir neçəsini vurğulayacağam ki, dilimizin əgər dilimiz bizi var edən dəyərimiz isə, biz edən dəyərimiz Azərbaycan dilidirsə, əlbəttə ki dünyanın hansı nöqtəsində yaşamasından, hansı vəzifədə, hansı statusda olmağımızdan asılı olmayaraq hər birimizin bir vətəndaş, bir Azərbaycanlı borcumuz var ki, o dilimizi yaşamaq. Bunun üçün də sadəcə vətəndaş məsuliyyəti deyilən bir anlayış var. Onu dərk etməmiz yetərlidir, mənə elə gəlir ki. Amma bunun üçün nə lazımdır? Bu vətəndaş məsuliyyətini dərk etməyimiz üçün və hamımızın bu məsuliyyətin ötəsindən layiqincə gəlməyə bizi vadar edən arqument nə olmalıdır deyə gəlirsə, əlbəttə ki, bugün Azərbaycançılıq ideologiyası çox önəmlidir. Onunla bərabər də ən önəmli bir şey də təhsildir. Bilirik ki, hər şey, bütün millətlərin, xalqların inkişafı, özlərini yaşatması, inkişaf etməsi birbaşa təhsillə bağlı bir faktordur. Təhsil çox önəmlidir. Azərbaycanda Azərbaycan dilini öyrənmək, Azərbaycan dilində fikirlərini ifadə etmək, Azərbaycan dilini yaşatmaq daha asandır. Amma dünyanın ən müxtəlif bölgələrində biraz öncə çıxış edən xanım qeyd etdiyi kimi çətinlik çəkilir. Əlbəttə ki, yəni hansı formada Azərbaycandan kənarda doğulub böyüyən uşaqları, gələcək nəsli yeniyetməni, bu dili mənsub olduğu xalqın dilini öyrənməyə vadar etmək. Əslində mənə elə gəlir ki, daha çox polemika bunun ətrafında olmalıdır. Necə? Və digər bir məsələ, əgər deyək ki, dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlıların kitabla, bədii ədəbiyyatla, dərsliklərlə bağlı problemləri varsa, mənə elə gəlir ki, bu maddi bir məsələdir. Yəni bunu etmək daha asandır. Ən önəmli mənəvi tərəfidir. Yenə də xaricdə yaşayan Azərbaycanlı uşaqlarımızı bu dili necə sevdirmək, bu dili öyrətməyin yolları nə olmalıdır? Əslində bunun üzərində dayanmaq lazımdır, mən hesab edirəm. Əlbəttə ki, böyük mütəfəkkirlər, böyük dahi şəxsiyyətlər dilin önəmi ilə bağlı müxtəlif dönəmlərdə müxtəlif fikirlər də söyləyiblər. Biz bunu bilirik. Sadəcə mən Tolstoy'un bir fikrini hatırlatmak isteyeceğim ki, dil medeniyetle birge boyatır. Bu ifade nedir? Aslında medeniyet her bir milleti dünyaya tanıdan, her bir dünya, her bir halkı medeniyetiyle tanıyır. Ve elbette ki ben eminim ki bugün inkişaf eden Azerbaycan'da en müxtəlif bölgelerde medeniyet merkezleri var. Bu medeniyet merkezlerinde dilin təbliği mənə elə gəlir ki, prioritet olmalıdır, ilk olmalıdır. Bu baxımdan yenə deyirəm, Azərbaycanda yaşayan bizlərdən daha çox, inanın ki, xaricdə yaşayan bizim soydaşlarımızın üzərində böyük məsuliyyət düşür və mən əminəm ki, vətəndən kənarda o vətənin dilini də, mərkəzini də, onun mədəniyyətini də daha həsrət aparılır, daha çox sevilir. Bu baxımdan
biraz öncə çıxışçıların əsnada qeyd etmək istərdim ki, sevindiricidir ki, bu cür müəllimələr, bu cür azərbaycanlı analar, azərbaycanlı qadınlar, belə deyək, hər bir çətinliyə rəğmən sözün əsl mənasında dili yaşatmaq üçün mücadilə verirlər. Bunun üçün yəni o müəllimələrin, o qadınların, o insanların, o şəxsiyyətlərin gerçəkdən əllərini öpürəm. Yəni bu qədər vacib bir görünməyən, amma arxa fonda olan çox ciddi bir zəhmət, əziyyət dayanır bu işin arxasında. Əlbəttə ki, həyat davam eləyir. Əlbəttə ki, nə qədər biz yaşayırıq, bir o qədər də problem olacaq. Əlbəttə biz nə qədər inkişaf edirik, o qədər də qayğılarımız olacaq, çatışmazlıqlarımız olacaq. Amma mənə elə gəlir ki, hər bir çətinliyin, hər bir çatışmazlığın, hər bir problemin həllinə nail olmaq çox asandır. Sadəcə ona fokuslanmaq lazımdır. Elə bu fokuslanmağın biri də bax sizin 21 fevral gününə, Beynəlxalq Ana Dili gününə həsr olunmuş belə bir onlayn konfransı təşkil edib bizləri bura dəvət etməyiniz, bütün camiyəni sosial mediadan belə duyurmanız özü fokuslanmaqdır. Bunun üçün də təkrar bu işdə zəhmət keçən hər kəsə təşəkkür edirəm. O ki, qaldı media. Bəli, medianın üzərinə mən həmişə fəaliyyət göstərdiyim müddətcə hər zaman demişəm, bugün də deyirəm, dilimizin qorunmasının ən böyük məsuliyyəti medianın üzərindədir. Çünki media televiziya, qəzet, onlayn, internet materialları hər bir evə gedir və bugün isə qloballaşan dünyada artıq heç onların heç birisinə ehtiyac yoxdur. Sadəcə bu telefon bizim üçün hər şey deməkdir. Bugün biz hər şeyi buradan izləmək məcburiyyətindəyik. Daha doğrusu günün trendinə uzlaşmaq məcburiyyətindəyik. Bu baxımdan medianın üzərinə düşən çox böyük məsuliyyətdir. Əlbəttə ki, düşünürəm ki, media bu zamana qədər bizim yazarlar, ədiblər olsun, bizim çox dəyərli Elucə Atalı da buradadır. Yəni, axşamınız xeyir olsun, yeri gəlmişkən, Elucə xanım, biz şəxsən tanış olmasaq da, mən bu xanımın xidmətləri haqqında eşitmişəm. Ortaq ziyalılar, tanıdığımız ziyalılar vasitəsilə və sizin də bəlli bir zəhmətiniz var. Məhz bu dövlət, bu millət, bu xalq, məhz bu cür ziyalıların gerçəkdən varlığı və onların təmənnasız vətənə, Azərbaycançılıq ideologiyasına xidməti ilə var olur, davam edirik. Yəni, media ilə bərabər, əlbəttə ki, mediada çıxış eləyən bizim ziyalılar çox önəmlidir dilimizin inkişafında, dilimizin qorunmasında, onun yaşamasında. Dillə bağlı fəaliyyət göstərən şəxslər bir yana ayrıca Azərbaycan bütövlətli, mən onların hamısını bütövləşdirərək Azərbaycan ziyalısı adlandırıram. Əgər Azərbaycan üçün, Azərbaycan dili üçün, Azərbaycan ideologiyası üçün hər hansı bir addım atılırsa, bu artıq ziyalılıqdır, tutduğu vəzifədən, yaşadaşlığı statusdan asılı olmayaraq. Bu baxımdan media ilə bərabər, bugün media ilə bərabər, bax bu ziyalıların bu dilin qorunmasında, bu dilin gələcək nəslə, uşaqlara, gənclərə sevdirilməsində rolunu danmaq olmaz. Əlbəttə, problem yoxdur. Var. Nədən? Çünki bugün təbii ki, biz qloballaşan dünyaya uyğun olaraq bugün daha çox internet mediasından istifadə edirik. Bugün onlayn deməli, media, sosial şəbəkələr, bunların hamısında zaman-zaman biz fəsadlarla, arzuolunmaz hallarla rastlaşırıq dilimizin, elə həmçinin radio proqramlarında, televiziya proqramında bayağı ifadələr, Azərbaycan dilinin ifadələrinin arzuolunmayan formada çatdırılması müxtəlif səbəblərdən, müxtəlif yeri gəlmişkən, müxtəlif səbəblərdən. Əlbəttə ki, mən yenə də hər zaman hər bir problemin başında, hər bir problemin çözülməsinin birinci yolu həmişə ictimai qınağı önə çəkirəm. İctimai qınaq mütləq ki, cəmiyyətdə baş verən hadisələrə formalaşan ictimai qınaq mütləq ki, öz töhfəsini verir. Bu baxımdan mən hesab edirəm ki, hətta mediada, televiziyada, qəzetlərimizdə, indi qəzetlər daha çox onlayn formada biraz öncə qeyd etdiyim üçün etdiyim kimi onlayn formada izlənilir. Sosial media hesablarında hətta Azərbaycanlıların dilimizin gözəlliyinə xələl gətirməsini
Biz göz yummamalıyıq, mən hesab edirəm ki, çünki biz hamımız dünyanın bir parçasıyıq və dünyanın bir parçası olduğumuz üçün də bizi birləşdirən sosial şəbəkələr var. Bu qaçılmazdır. Baxın, mən həyatda heç zaman üzünü görmədiyim Səadət xanımla bugün oturub online formada sosial şəbəkə üzərindən fikir mübadiləsi edirəm. Bu o deməkdir ki, biz hamımız orada varıq, sadəcə laqeyd olmamalıyıq. Düşünürəm ki, bütün ziyalılar, bütün azərbaycanlılar bizi, dilimizə sadiqliyini sadəcə ictimai qınaqla qoruya bilər. Sadəcə hər hansı bir arzu olunmaz ifadələrin bayağılaşdırılmasına susmaq, görməzdən gəlmək və yaxud da ki artıq bezməkdən irəli gələn amillər də ola bilər. Bəzən mən eşitmişəm bizim direktorlar, Azərbaycan dil müəllimləri var ki, əşi, nə qədər yazmaq olar, nə qədər demək olar. Adam bezir axı, özləri bilər artıq. Bəli, biz bununla ancaq deqradasiyaya təkan vermiş olarıq. Biz belə deyim, Azərbaycan dilimizin qorunmasından, onun gənclərə, uşaqlara olduğu kimi çatdırılması, o çox çatdırılması üçün biz bezməməli, hər an, hər zaman bugünkü trend olan vətəndaş cəmiyyətinin bir üzvü olaraq öz mövqeyimizi bütün platformalarda açıq sərgiləməyi, nümayiş etdirməyi, bildirməyi bacarmalıyıq. Bu halda dilimiz də qazanacaq, Azərbaycanımız da qazanacaq, Azərbaycançılıq ideologiyamız da qazanacaq. Təşəkkür edirəm mənə ayırdığınız, verdiyiniz vaxt üçün. Çok sağ olun değerli Mətanət xanım. Güzel açıklama verdiniz. Elbette medyanın rolu büyüktür ve bilirsiniz ki medyada olan şikayet çoktur. Sosyal medyanı izleyerek ve görürük ki ne kadar çoktur. İnsanlarımız radyonun ya hizmetinden o kadar da razı değiller. Dokunduğunuz meselelere göre size çok teşekkür ederim. Ve belli böyle olmamalıdır ama təəssüf ki ana dilimizi yaşatmak bir mücadeleye çevrilmiştir. Benim de evlatlarım burada büyümüştür. Biz evde öğretmişik onları ve çok zahmet vermişik. Yani bir yaştan sonra bura gelmek, 10 yaşından 12 yaşından sonra o kadar zahmet olmamalıydı. Öyle büyük mücadele değil çünkü bir nevriyle gelmiş olur. Ama burada doğulmak bir başka şeydi. Burada doğulmak ve bu mühitte öyle bir mühitte ki indi var online ve şəraitler ama 20 yıl bundan qabaq bunlar yok idi. Burada artık 3. neslimiz yaşayır. Bu şərait yok idi. Çok mücadele verilmiştir. Ben şəxsən musiqi işitəndə de gözyaşları tökmüşəm. Azerbaycan dilinde bir insan sesi işitəndə de gözyaşları tökmüşəm. Yani söhbət neçə ildən önce gedir. İndi vardır sizinle bak üz-üzə danışabilirik. Ama Bakıya gedəndə de benim uşaqlarım ağlayır. Çünkü orada ona bir taksici deyir ki, siz haralısınız? O da deyir ki, niye anlamadı? Ben buralıyam. Ne dedim ki? Çünkü "Все əvəzinə tamam" deyib mənim uşağım. Bilirsiniz, bu təfəkkürlə mücadilə etməliyik. O sözlər ki, kök alıb da yer almışdı, gerçəkdən gərək ayıplayaq sizin dediyiniz kimi el qınağı ən böyük gücdür. Buna çəkinməməliyik. Amma əlbəttə ki, indi sosial mediada bəzilərinin özünə izin verdiyi kimi kobud şəkildə deyil. Gözəl şəkildə deməklə hər kəsi yoluna getirmək olar. Mən bunun inancındayım. Təhqiramiz şəkildə deyil. Mən Səadət xanım, həmçinin bilirsiniz mi? Deyirsiniz ki, bir taksici soruşur ki, sən hardansan? Uşağım da fisio deyil, tamam deyib. Bilirsiniz mi? Bu da biz bilirsiniz, biz 70 yıl Sovet müstəmləkəsi dövründə Mən yaşamışıq. Təbii ki, o insanların da təfəkkürü birdən-birə dəyişəsi deyil. Bununla da razılaşmaq lazımdır. Və ayrıca yəni biraz öncə mən çıxışımda qeyd elədim. Hər istənilən məsələnin həlline nail olmaq üçün təhsili inkişaf etdirmək lazımdır. Hər kəs təhsilli olmalıdır. Yəni sadəcə diplom xatirinə deyil, təhsildən gedir söhbət. Nə zaman ki cəmiyyət gerçəkdən təhsilli olacaq, diplomlu deyil, təhsilli olacaq. Bəli. Nə zaman ki cəmiyyət cəhalətdən ayrılacaq, cahillikdən uzaqlaşacaq. O zaman siz dediğiniz problemlerin biz şahidi olmayacağız. Yani her şey birbaşa insanların dünya görüşünün artması, dünya görüşünü artırması, sabahlı olması, təhsilli olmasıyla bağlıdır. Təəssüf ki, əlbəttə ki, bu problemler
Yəni biz başqa bir planetdə yaşamırıq ki, biz də bu dünyanın bir ölkəsi, digər hər yerdə olduğu kimi burada da var o hissim. Əlbəttə ki, təəssüf ki. Amma cəmiyyətin aydınları, cəmiyyətin ziyalıları özünü ziyalı sayan, özünü bu cəmiyyətdə müəyyən bir yer tutmuş sayan hər bir insanın borcudur ki, dünyamızın, insanların cahillikdən, cəhalətdən uzaqlaşmaq söz üçün öz mücadiləsini verməyə məcburdur yəni. Əks halda başqaca mümkün deyil. Ya birlikdə inkişaf edəcəyik, ya da birlikdə cəhalətdə qalacağıq, necə deyərlər. Bəli, Mətanət xanım, təşəkkür edirəm. Ancaq bir taksi sürücüsündən incimirəm. Kimdənsə, amma iddialı adamlar, ziyalılar ki, çıxır mediada qeyri-türk sözləri ilə danışırlar. Bax, onlara mən çox qızıram və onları heç vaxt əfv etmirəm. İndi isə mən sözü vermək istəyirəm Rusiyadakı soydaşımıza, Xatirə xanım Qəmbərovaya. Buyurun, Xatirə xanım, söz sizindir. Çox sağ olun, Səadət xanım. Mən konfrans iştirakçılarının hər birini salamlayıram. Rusiyanın Yaroslavl şəhərindən Xatirə Qəmbərova, Rusiya-Azərbaycan qadınları, Yaroslavl-Azərbaycan qadınları İctimai Təşkilatının rəhbəri. Bugünkü mövzuya görə mən Səadət xanıma dərin təşəkkürümü bildirirəm. Mövzu çox aktual mövzudur. Şəxsən bizim üçün, Rusiyada yaşayan azərbaycanlılar üçün dilimizin qoruyub saxlamaq, dilimizi yaşatmaq və onu gələcək nəsillərə ötürmək həddindən artıq problemli məsələdir. Mən qeyd etmişdim, biz Rusiyada bizim evlatlarımız Azərbaycan dilində təhsil almırlar. Onlar rus dilində bağçadan universitetə kimi rus dilində təhsil alırlar. Mühit rus mühiti, yəni öz dilimizdə bizim evlatlarımızın danışması üçün yalnız və yalnız ailədə Azərbaycan dilində danışmaq tələb olunur. Çox təəssüf hissiylə qeyd edim ki, yəni çox ailələr bu məsələnin dərinliyini, mahiyyətini başa düşmürlər. Elə uşaqları ilə də rus dilində danışırlar ailələrdə. Yəni biz onu çatdırmaq istəyirik ki, Azərbaycan dilimiz bizim kimliyimiz, dilimiz bizim mənliyimizdir. Burada qeyd etdilər, yəni məndən öncə danışan xanım da qeyd etdi ki, bir xalqı məhv etmək üçün onun dilini əlindən al. Yəni burada da eyni proseslər baş verir. Yəni Azərbaycan dili məktəbləri yoxdur. Əgər bizim burada Azərbaycan dilində ailələrdə danışmayacaqlarsa, valideynlər buna başqa xalqların, millətlərin içində əriyib gedəcəklər. Bizim evlatlarımızın evlatları Azərbaycan dilini bilməyəcəklər. Yəni biz soyumuzdan, kökümüzdən bu ünvandan uzaqlaşacağıq. Yəni bu böyük bir xalqın böyük bir faciəsidir təbii ki. Ona görə də biz fəaliyyətimizdə buna xüsusi yer veririk, önəm veririk. Fəaliyyətimizin əsas istiqaməti, ana xətti Azərbaycan dilini qoruyub saxlamaq, Azərbaycan dilinə uşaqlarımızı cəlb eləmək. Yəni bu məqsədlə də bir çox proyektlər həyata keçiririk. Müsabiqələr təşkil edirik, şeir müsabiqələri. Yəni uşaqlarımız təbii ki, tam o Azərbaycan dilində bu bədii dil sayılır da bu şeir dili. Yəni şeir dilində onların çıxışlarını dinləmək bizim üçün o qədər qürur vericidir ki, yəni biz onları mükafatlandırırıq. Bu yolla dilimizin o gözəlliyini onlara aşılamaq istəyirik. Yəni bir çox subyektlərdə təbii ki, diaspora təşkilatları nəzdində də Azərbaycan dili məktəbləri təşkil olunur. Yəni bu hər diaspora bunu etmir. Edənlərə alqış düşür təbii ki. Yəni bazar günü məktəbləri, yəni Azərbaycan dili dərsləri tədris olunur. Uşaqları o məktəblərə cəlb etmək təbii ki, indiki dövrdə çox çətindir. Yəni burada da yenə valideynlərin dəstəyi lazımdır. Valideynlər uşaqlarını yönləndirməlidirlər. Biz qadınlarımızla işləyirik. Bizdə Səsiniz gedir. Xatirə xanım, səsiniz dayandı. İnternet zəifliyi var galiba. Aha. Üzr dilərim, internetlə bağlı oldu. Yəni onu qeyd etmək istəyirəm ki, biz də üzərimizə düşən o vəzifənin məsuliyyətini başa düşürük. Bilirik ki, bəli, biz etməsək bunu kim edəcək ki? Buna görə də
Həyata keçirdiyimiz proyektlərlə biz o uşaqları cəlb edirik. Bizdə indi hal-hazırda yəni bizim gözəl bir birliyimiz var. Rusiya-Azərbaycan qadınları ictimai birliyimiz var. Həmin birliyimizdə bizim Azərbaycan dili müəllimimiz, türkoloq Şahnaz xanım Kemal Sankt-Peterburqdan Azərbaycan dili dərsi tədris eləyir. Yəni biz də çalışırıq ki, bölgələrdən uşaqları həmin o dərslərə cəlb eləyək. Azacıq da olsa nələrəsə nail olmuşuqsa biz özümüzü doğrudan da çox xoşbəxt hiss eləyirik. Yəni Azərbaycan dili dərslikləri də burada necə deyim, yəni elə bir dərs vəsaitləri də yoxdur. Yəni çox az saydadır. Bunları da bizim xanımlarımız, məsələn Sankt-Peterburqda Şahnaz xanımın adını çəkdim, onun dərsliyi var, onu əldə etmişik, bölgələrdə təşkil edirik ki, yəni həmin o dərs vəsaitləri bölgələrdə diaspora təşkilatlarında olsun ki, o bazar günü məktəblərində həmin o dərsliklərdən istifadə etsinlər. Sonra bizim bugünkü konferansımızda iştirak edən İradə Məmmədova, Moskvadan qatılan İradə xanım, o da Azərbaycan dili dərsliyini vəsaiti hazırlayıblar. Artıq üçüncü sinif dərsliyi nəşr olunmaqdadır. Yəni bu cür belə xanımlarımız, işgüzar xanımlarımız, buna Azərbaycan dilinə dəyər verən xanımlarımız, yəni öz işləri ilə çalışırıq ki, hardasa bu problemləri aradan qaldıraq. Yəni deməyə söz çoxdur. Çünki həqiqətən də dil bizim kimliyimiz, bizim mənliyimizdir. Yəni yenə də deyirəm, bir xalqı işğal etməklə deyil, elə onun dilini əlindən almaqla da məhv etmək olur. Yəni bu təhlükə Rusiyada yaşayan Azərbaycanlıların önündədir. Yəni təhlükə bizlə üz-üzədir. Ona görə də çalışırıq ki, bu istiqamətdə işlər aparaq, xanımlarımızla danışaq, valideynlərlə danışırıq. Çünki deyirik ki, anadır da evdə uşaqla məşğul olan, onları təbii eləyən anadır. Dilimizdə ana dili deyirik. Yəni ana öz dilini öz evladına bəxş eləməlidir. Necə ki bizim əcdadlarımız o dili bugünkü günə kimi yaşadıblar, bizim də borcumuzdur ki, həmin o dilimizi evladlarımıza biz ötürək gözəl şəkildə, yəni olduğu kimi, təhrif olunmuş şəkildə yox. Yəni bu çox aktual məsələdir. Mən təşəkkür edirəm ki, Səadət xanım belə bir mövzu ilə bugün öz necə deyim, problemlərimizi bölüşürük. Bəyim xanım o qədər gözəl danışdı ki, çünki o bilir, yəni bu insan məşğul olur, bilir ki, uşaqları bugünkü gündə dərslərə cəlb eləmək çox çətindir. Ona görə də yəni valideyn böyük rol oynayır. Çalışacağıq ki, yəni bu problemləri heç olmasa, yəni hər birimiz bu problemləri çözə bilək. Hər birimiz özümüz ailəmizdən başlayaraq, öz evlatlarımızdan başlayaraq övlətlərimizi Azərbaycan ruhunda böyüdək, Azərbaycan dilini bilsinlər evlatlarımız, onlara nə bilim keçirdiyimiz o müsabiqələrlə dilimizi aşlayaq. Yəni bu istiqamətdə biz işlərimizi görürük. Yəni nə deyim, indi xanımlarımız da danışacaq, burada Ülviyə xanım da var, o da bu işlə məşğuldur birbaşa, İradə xanım da danışar, o kitabın müəllifidir. Yəni məndən bu qədər, sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, dəyərli Xatirə xanım. Bəli, problemlərimiz çoxdur. Az işlərdə getmir, yəni ki, yerində də qalmamışdır. Yəni, müsbət də baxmaq olar, amma qənaət baxış deyildir. Müsbət o anlamda ki, Rusiyaya ayağım basam, iş bir ay keçməzdi, Saadətdirsə Sada deyərdilər, Vahiddirsə Viktor deyərdilər, hamıya Rusiyada bir ad qoyardılar. Öz kimliyimizi belə, adımızı yəni ki, deməyə çətinlik çəkər. Çox böyük problem olmuşdur Ruslar üçün. Rusların xoşdan gəlmək üçün hər şey edərdi bizim insanlarımız, həm Rusiyada, həm də Azərbaycanın içində. İndi isə o yöndə çox böyük dəyişiklik var. Yəni 100% istədiyimiz kimi hələ nail olmamışıq, amma bu yəni ideoloji məsələlərdə, milli təfəkkür haqqında danışıqlar öz bəhrəsini verməkdədir hər halda. Ümid edirəm ki, insanlarımız hətta soy ismini dəyişəcəkdir və ən az gələn nəslə bu problem qalmayacaqdır, bizdən yadigar. Hər kəs öz soyuna, kökünə sadiq bir isim daşıyacaqdır.
İndi isə mən bir siyasətçiyə söz vermək istəyirəm. Turan Əliyev konfransımızda iştirak edir. O İsveçdə Mərkəz Partiyasının deməli Yotu olan tərəfindən seçilmiş bir deputatıdır. Buyurun Turan Bey. Mən də öz növbəmdə çıxışçıları və izləyicilərimizi salamlayıram. Dəyərli çıxışlarınıza görə hər birinizə ayrı-ayrıqda çox-çox təşəkkür edirəm. Mən vaxtın azlığı nəzərə alaraq qısa və ümumi şəkildə çalışacağım ki, İsveçdə ana dili tədrisinin İsveç parlamentindəki siyasi partiyaların perspektivindən danışacağım. Danışım, siyasi məsuliyyətimi nəzərə alaraq çalışacağım ki, bir tərəf olun. Ümid edirəm, maraqlı və uğurlu olun. Deməli, hal-hazırda İsveç parlamentində fəaliyyət göstərən 8 siyasi partiya var. Bu partiyaların biri aşırı milliyyətçi partiyası adlanır. İsveç demokratları, İsveç demokratları. Bu partiya demək olar ki, parlamentə daxil olduğu tarixdən 2010-cu ildə daxil olublar. İsveç məktəblərində ana dili tədrisinin dövlət tərəfindən maliyyələşməsinə və bu dərslərin ümumiyyətlə keçirilməsinə uzun müddətdir ki, qarşı çıxırlar. Ana dilinin tədrisinin inteqrasiya mane olduğunu, şagirdlərin İsveç dilini öyrənməsinə mənfi təsir göstərməsini və əlavə xəstənin olması kimi səbəblər göstərilir. Bu partiyanın təklifi və digər iqtidar partiyalarının dəstəyi ilə ana dilinin ləğvi üçün araşdırmaya başladılmağa nail olmuşlar. Bu keçən il baş vermişdi. Danimarka isə hər zaman bu partiya üçün bu sahədə uğur əldə edən bir dövlət kimi hər zaman adı çəkilir. Xatırladım ki, Danimarka 2006-cı ildən ana dilinin tədrisini ləğv edir. Partiyanın əsas məqsədi ana dili tədrisini ləğv etmək və yaxud da yalnız milli azıqlara bu haqqı verməkdir. İsveçdə milli azlıq kimi bilinən Samirlər, İsveç finləri, Tornadalinglər, bunlar İsveç-Fin sərhəddində yaşayan bir millətlərdir, azlıqlardır. Romerlər və Yahudilərdir. Ana dilinə qarşı çıxan ikinci partiya, iqtidar partiyası, konservativ ideologiyası olan Xristiyan demokratlardır, ki, Xrist demokratlar deyilər burada. Onlar isə ana dili müəllimlərinin ən azı 40%-nin bu sahədə ixtisaslaşmadığını əsas səbəb gətirərək ana dilin tədrisinin effektiv olduğunu düşünürlər. Az öncə sadaladığım Siverya demokratlar və Xristiyan demokratların bu iki partiyanın bir çox bələdiyyələrdə, bunlarda yerli partiyalarında, lokal partiyalarında dəstəyi ilə bir sıra məhdudiyyətlər gətirmişlər ana dilinin tədrisinə. Digər iqtidar partiyası sayılan moderatlar, yəni Burjiya partiyası, artıq şəkildə ana dilinin tədrisinə qarşı çıxmasalardı, amma partiya içində bu ana dilinin tədrisinə mənfi yanaşırlar. Hal-hazırda iqtidar partiyalarından biri parlamentdə ən az mandatla təmsil olan, iqtidarı təmsil edən digər partiya isə Liberal partiyası. Ana dilindən ki, o biri iqtidar partiyalarından fərqli olaraq ləğvini deyil, həmçinin onun daha çox təkmilləşməsini istəyirlər. Ərk cəbhədə, müxalif cəbhəsində sosial demokratlar, venstr, solçular, Milliyo Partiyat, Yaşıllar və Mərkəz Partiyası sayılan sosial liberallar demək olar ki, bütünlükdə ana dilinin tədrisinin çox vacib olduğunu düşünürlər. Bu partiyalar əsasən araşdırmaları və ana dilinin şagirdləri üçün bir çox müsbət cəhətlərinə səbəb gətirərək bu sahədə daha çox resursların ayrılmalı olduğunu düşünürlər. Hətta bir partiya var, müxalif partiya sayılan solçular, yəni Venstre partiyası, ana dilinin tədrisinin bağça vaxtlarından belə keçirilməsini təklif yox, tələb edirlər. Mən istərdim biraz da İsveçli olan statistikdən məlumat verim rəqəmlərdən. Hal-hazırda İsveçdə təqribən 200-ə yaxın dildə yazılıb oxunur. Həmçinin təqribən 110 dildə ana dili dərsi keçirilir. Orta hesabla İsveçdə 18 minə yaxın şagird öz ana dilində təhsil alır.
Bir şagirdin öz ana dilinde təhsil alması için bu təbii ki kommunlara göre değişir. Orta hesabla 15-20 min kron arası kommun tarafından pul xərclənir. Bu xərclənən pullar da müəllimlərin maaşı, dərslik ləvazimatları, bunlar ayrılır. Komunda isə ana dilinin tədrisinin ona olan müraciətə görə dili tərslərinin sayı müxtəlifdir. Yəni bizim məsələn bizim yaşadığımız 40 min tələbələrdə hazırda 30-a yaxın fərqli dildə dərs keçirilir. Yəni fərqli ana dillərində. Bir həftədə bir gün olmaqla 1 saat ana dili tərs keçirilir ki, onlardan biri də Azərbaycan dilidir. Hal-hazırda bizim komunda ana dilimizdə 10 şagird təhsil alır. Bizim komunun qanunlarına görə ən azı 5 şagird müraciət etməlidir ana dilinin keçirilməsinə və bələdiyyənin də bu şagirdlərə öz ana dilində müəllim təyin etməsi yəni borcudur, onun məsuliyyətindədir. Bu qanun da hardasa 1991-ci ildən qüvvədədir. Sonda isə mən də istəyərdim ki, qısaca olaraq öz fikirlərimi bildirim ana dili haqqında. İsveçdə bir çox araşdırmalar göstərmişdir ki, ana dilinin tədrisini keçən uşaqlar, o biri uşaqlara nisbətən, şagirdlərə nisbətən İsveç dilini daha çox tez öyrənir. Həmçində onunla yanaşı başqa fənlər. Amma mən fikirləşirəm ki, bu ana dili yalnız ana dili öyrənmək deyil, həmçinin bu öz mədəniyyətinə mənsub olmağında, yəni gələcək nəsillərə çatdırılmağında, asimilyasiyanın qarşısının alınmasında, uşaqların öz köklərinə, millətinə bağlı olmasında çox böyük rol oynayır. Bunu mən ayanı olaraq, biz keçən il Azərbaycanda öz ailəmizlə gedəndə mən ayanı olaraq bunu gördüm. Çünki bizim də uşaqlar Azərbaycanda İsveçdə anadan olublar. Yəni bunun nə qədər dəyərli olduğunu mən orada ayanı olaraq öz şahidi oldum. Buna görə də bizlər ana dilinin tədrisinin vacib olduğunu yaşadığımız cəmiyyətdə istər soydaşlarımız arasında, istərsə də cəmiyyətimiz arasında təbliğ etməliyik deyə düşünürəm. Bugün iştirakçı olduğumuz bu seminarın da bu sahədə böyük köməyi olacağına inanıram. Ümid edirəm ki, gələcəkdə bu mövzuda daha geniş seminarlar keçilsin. Diqqətinizə görə sağ olun. Sualınız olsa buyura bilərsiniz. Çok sağ olun Turan Bey, çok sağ olun. Bu da bir siyasetçi perspektiviydi. Ve Turan Bey'in de dediği kimi, bizi izleyen herkes, indi bu konferansın yazısı da sosyal medyada yayınlanacaktır. Bizi izleyen herkesin iletişime girmeyi istese, sualıya bir şerhi olma istese, benim vasitemle yani buradaki konferans iştirakçılarına ulaşa bilərlər və bunu da əsirgəməsinlər. Yəni, biz buna açığıq. Turan bəyin də dediklərini özət olaraq bu çox üzücüdür ki, demokratik bir Avropanın 100 ildir əldə elədiyi nəticələr indi təhlükə altındadır. Yenicə, yəni çoxunluqla səs toplamış, Avropanı basmış bu sağçılar, onların çox üzücüdür ki, təklifləri gəlmələrə qarşı çox mülayim deyil, yəni ana dilinin aşağı salmaq istəyirlər. Amma mən çox inanıram, İsveçin yapısı çox güclüdür, çox mücadilə edirlər ziyalılar və yəni buna izin verməyəcəklərdir, böyük işlər gedir yəni. Mən indi yenə də Rusiya vətəndaşımız, Rusiyada yaşayan bir soydaşımıza söz vermək istəyirəm. Ondan sonra yenə də İsveç perspektivinə qayıdacaq və ondan sonra da toplantımız bitəcəkdir. Zaman qısıtlığından mən yalnız öz təkliflərimi verəcəyəm. Məruzəm qalsın, sonraya yazıb sosial mediyada paylayaram. Buyurun Ülviyyə xanım, söz sizindir. Çox sağ olun Saadet xanım. Axşamınız xeyir. Hər kəsi salamlayıram. Rusiyanın Sankt-Peterburq şəhərindən Ülviyyə Abbasova. Çox gözəl mövzudur. Çox gözəl mövzuya toxunmuşsunuz Saadet xanım və iştirakçılar da bayaqdan dinləyirəm. Hər birinin çıxışı
yəni ki, qarşımızda olan problemləri əks elətdirir. Mənim mövzum Rusiyada bazar günü məktəblərinin labüdlüyü, vacibliyidir və perspektivlər, problemlər. Bazar günü məktəbləri Rusiyada doğrudan da çox vacibdir. Bu məktəblər, bazar günü məktəbləri Rusiyanın müxtəlif şəhərlərində keçirilir. Yəni ki, var, fəaliyyət göstərir. Necə fəaliyyət göstərir, orasını biz indi bölgələrlə elə də yəni bilmərik ki, onlar necə fəaliyyət göstərirlər. Çünki doğrudan da çətinliklər çoxdur. Xatirə xan bu barədə danışdı, bayaq çıxışında dinlədik. Çətinliklərimiz çoxdur. Və Bəyim xanım danışanda mən çox diqqətlə dinlədim Bəyim xanımı. Bəyim xanımın dediyi məsələlər, problemlər əslində demək olar ki, dünyanın hər bir yerində var. Yəni, bazar günü məktəbləri açılır. Bu kursları biz təşkil edirik, açırıq. Amma ora uşağı yığmaq çox çətin olur. Çox gözəldir ki, Avropada bu dövlət səviyyəsində belə başa düşdüm ki, keçirilir. Yəni ki, həftədə bir dəfə də olsa ana dilini uşaq öyrənməlidir. Yəni, belə bir praktika var Avropa ölkələrində. Rusiyada belə bir şey yoxdur. Rusiyada bu iş diaspora təşkilatlarının üzərinə düşür. Diaspora təşkilatları da nə formada, nə cür bunu həyata keçirirlər, o da bir balaca. Təbii ki, orada da bir problemlər yaranır. Yəni ki, hər yerdə eyni formada, eyni səviyyədə təşkil olunur. Mən yəni qısa belə bir bu barədə danışım və mən bir şeyə diqqətinizi çatdırmaq istəyirəm. Bəli, biz danışırıq doğma dili, ana dilini qorumaq, saxlamaq, onun vacibliyindən danışırıq. Mən hər zaman deyirəm, hər zaman bu barədə, yəni ki, danışılanda hər zaman bu barədə deyirəm ki, biz ilk növbədə hər bir şeyi ailədən başlamalıyıq. Mən çox-çox üzr istəyirəm. Mənim də iki övladım var, iki oğlum var. Birinin 19, birinin 16 yaşı var. Övladlarım Rusiyada, Sankt-Peterburqda dil açırlar. Onlar dil açarkən biz evdə, yəni uşaqlar yalnız Azərbaycan dilində dil açıblar. Yəni uşaq nə vaxt, indi baxır da uşağın yaş həddinə baxır, hansı yaşda dil açır. Mənim övladlarım 2 yaşında ikisi də danışmağa başlayıb. Onlar yalnız Azərbaycan dilində danışıblar. Ətrafda məni qınayanlar çox oldu ki, sonradan uşağa çətin olacaq, çünki Rusiyada oxuyacaq, bağçaya gedəcək, məktəbə gedəcək, çətin olacaq. Lakin mən özüm pedaqoqam, ona görə də onun müəyyən belə nüanslarını bilirəm ki, uşaq üçün doğma dili öyrənmək sonradan asan da olur, çətin olur. Amma başqa xarici dili öyrənmək asan da olacaqdı ona. Ona görə də mən ətrafda olan heç bir sözə fikir vermədim. Övladlarım mənim Azərbaycan dilində və yalnız Azərbaycan dilində dil açdılar. Amma sonradan məktəbə bağçaya getdilər, sonra məktəbə getdilər. İndi şükür Allaha ki, hər ikisi rus dilində çox gözəl də danışır, yazır. Sinif yoldaşlarının səhvlərini də düzəldir, bəzən analarının da səhvlərini düzəldir. Yəni ki, mənim bu barədə çətinliyim olmadı. Ona görə də mənim övladlarım Azərbaycan dilində çox gözəl danışırlar, çox gözəl də yazırlar, çox gözəl də başa düşürlər. Bizim heç bir problemimiz olmadı. Mənim şəxsən belə bir problemim olmadı. Ümumiyyətlə, bu işlə məşğul olan insanlara hər zaman deyirəm ki, belə bir ortamda olanda hər zaman deyirəm ki, əgər insan xaricdə diaspora məsələləri ilə məşğul olursa, hər bir insan dil məsələləri ilə məşğul olursa, birinci növbədə bunu ailəsindən başlamalıdır. Əgər mən ailəmdə, mən evdə uşaqlarımla başqa dildə danışıramsa, amma belə tədbirlərdə, konferanslarda sinəmə döyə döyə deyirəm ki, Azərbaycan dilində danışmalıdır övladlarımız və s. Onda mən səhv iş görürəm, mən düz iş görmürəm. Çünki mən evdən başlamamışam öz tərbiyəmə. Bu belə. İndi bugün bizdə Sankt-Peterburqda bazar günü məktəbi bugünə qədər yox idi. 10 il əvvəl Sankt-Peterburqda avtonomiya var. Avtonomiyanın tərkibində, nəzdində bazar günü məktəbi təşkil olundu. 10 il əvvəl mən orada dərs demişəm. Amma az çəkdi, 6 ay belə, 6 aylıq bir kurs oldu. Bugün çox sevincliyik ki, bugün Simurq Tələbə Gənclər Assosiasiyası var Sankt-Peterburqda. Tələbələr də, gənclər də bir yerə toplaşırlar, çox gözəl işlər görürlər. Bugün onların neçə gündür biz buna hazırlaşırıq və bugün onların təşəbbüsü ilə bazar günü məktəbi fəaliyyətə başladı. Bax, bugün elə mən bazar, o dərsdən gəlmişəm, hoş olmuşam sizə.
Bazar günü məktəbi fəaliyyət göstərməyə başladı. Biz Azərbaycan dili və Azərbaycan tarixi dərslərinə bugün start verdik. Azərbaycan dili dərsini mən yəni keçirəm. Tarix dərsini də o Tələbə Gənclər Təşkilatının sədri Eldar bəy keçirir uşaqlarla. Mən özüm də onu da qeyd edeyim ki, mən özüm də filoloqam, Azərbaycan dili və ədəbiyyat müəllimi işləmişəm Azərbaycanda. Dövlət Pedaqoji Universitetini bitirmişəm. Amma bura gələndən sonra Rusiyaya yenidən oxumuşam. İndi Rusiyada ibtidai sinif müəllimi, dərs müəllimiyəm, məktəbdə, orta məktəbdə. Bəyim xanım da bayaq çıxışında qeyd elədi ki, problemlər çoxdur. Bəli, bizim vəsaitlərimiz çatmır. Vəsait sarıdan bizim problemlərimiz var. Kitablarımız artıq var, mən də sizə göstərəcəm. Amma proqram olsaydı, yəni bir vahid bir proqram olsaydı çox gözəl olardı. Ona görə də mən elə burada görüşmüşkən, yəni mənə kömək lazımdı təbii ki, vəsaitlə mi, proqramla mı, tövsiyələrlə mi, mən o köməyi qəbul etməyə hazıram. Hər bir kəsin tövsiyəsini, yəni bu işlə məndən də qabaq məşğul olanlar var, neçə ildir artıq bu işlə məşğul olanlar var, onların tövsiyəsini qəbul etməyə hazıram. Və eyni zamanda belə bir təklif irəli sürərdim ki, biz həlbəttə ki, eləyirik, bu işləri görürük, amma ümumi vahid bir proqram olsaydı çox gözəl olardı. Bəlkə də var elə bir proqram, mənim xəbərim yoxdur. Bu proqramla, çünki müəllimin əlində proqram və dərslik bu müəllimin yəni silahıdır da, əlində olan əsas vəsaitlər bunlardır. Proqram və dərslik olsaydı, ümumi vahid belə bir proqram olsa çox gözəl olardı. Yəni, belə bir təklifim var, bəlkə bir yığışıb bir qrup yaratmaq olar, ümumi məsələləri həll eləmək olar, məsələləri müzakirə eləmək olar o qrupda. Belə bir təklifim var. İndi nə qədər, necə dəyərləndirərsiz bu təklifi yəni dinləyicilərdən asılıdır. Mən sizə Xatirə xanım bayaq qeyd elədi, İradə xanımın adını çəkdi. İradə xanım bizi eşidir, buradadır. İradə xanım mənə səhv eləmirəmsə, 3-4 ay bundan əvvəl səhv eləmirəmsə, mənə kitab göndərdi. Moskvada yaşayır İradə xanım. Bax, belə bir gözəl bir dərslik onlar işləyiblər. Xalidə xanım İradə xanımdır və digər yoldaşlardır. İndi 3-cü sinif üzərində iş gedir. Mən bugün bu dərslikdən istifadə elədim. Sonra Şahnaz xanımın adı çəkildi. Şahnaz xanım Sankt-Peterburqda yaşayır. Bax, belə bir Şahnaz xanım da gözəl bir dərslik hazırlayıb. Bu 6-7 yaş uşaqlar üçündür. Çox gözəl, yəni içi şəkilli, çox gözəl vəsaitdir doğrudan da, hər iki kitab. Özə çox nəfis də tərtib olunub, içi də çox gözəl nəfis tərtib olunub, şəkillərlə, yazılarla. Çox sağ olun mən deyirəm belə insanlara ki, doğrudan da vaxtlarını sərf eləyiblər, belə dərsliklər hazırlayıblar. Amma mən yenə deyirəm ki, proqramın olmaması və dərsliklərin az olması bizə bir balaca mane olur. Çünki uşaqların səviyyə baxımından bölünmə məsələsi var. Çünki biz, məsələn, bugünləri mən uşaqları onlarla danışdım, imla yazdırdım. İndi gələn dərsdə artıq onları böləcəm. Çünki onların səviyyə məsələsi var. Azərbaycan dilini bilmə səviyyəsi var bəzi uşaqlarda. Bəzi uşaqlar ümumiyyətlə bilmir. Və bir çox acınacaqlı bir halı mən sizə deyim ki, mən açığı bu dərəcədə də bilməzdim. Təmiz Azərbaycan ailəsidir. Yəni ki, belə qarışıq ailə deyil, təmiz Azərbaycan ailəsidir. Bugün bir uşaqla orada 15 yaşı var oğlanın. İnanın ki, Azərbaycan dilində bir söz belə başa düşmürdü. Bax, o dərəcədə acınacaqlı bir vəziyyət. Mən gələ-gələ yolda düşünürəm ki, necə ola bilər ki, elementar sözləri belə bu uşaq bilmir Azərbaycan dilində, doğma dildə. Deməli, bunlar evdə tamamilə Azərbaycan dilində danışmırlar. Bu qədər də laqeydlik, mən bir dilə qarşı bu qədər laqeydlik olmaz. Çünki biz bilirik ki, dil xalqın mənəviyyatıdır, xalqın tarixidir, yaddaşıdır, o yaddaşın daşıyıcısıdır. Hər şey, insan, xalq hər şeyi itirə bilər, torpağını da itirə bilər, azadlığını itirə bilər, var dövlətini itirə bilər, bütün dünyaya səpələnə bilər. Amma xalq olaraq, millət olaraq qalmaq yalnız və yalnız dildən asılıdır. Əgər dil yaşayırsa, dil çünki insanın, millətin, xalqın qəlbidir. Əgər dil yaşayırsa, o qəlb döyünəcək. İnsan, xalq yaşayacaq, millət yaşayacaq. Buna görə də xalqı yaşatmaq üçün
onun dilini saxlamaq lazımdır, qoruyub saxlamaq lazımdır. Bu da fərd olaraq bizim hər birimizdən asılıdır. Yəni ki, bir-iki adamdan yox, fərd olaraq hər birimizdən asılıdır ki, biz bu dili qoruyub saxlayaq. Mən bu qədər çox da uzatmaq istəmirəm, vaxtın az olmasını nəzərə alaraq. Bir daha çox sağ ol deyirəm Səadət xanım. Belə görüşlər mənim üçün çox vacibdir. Çünki oradan da maariflənirik belə görüşlərdən. Və təklifim də əgər maraqlıdırsa, bu təklif üzərində də sonra düşünə bilərik. Çox sağ olun. Siz sağ olun, siz çox sağ olun Ülviyyə xanım, çox güzel oldu dedikləriniz, umarım sizi çoxları işləyəcək və səsinizə səs verəcək. Bəlkə təkliflərin biri də o olsun ki, harada Azərbaycandan kənarda ana dili müəllimləri varsa, bir network qurun sosial şəbəkə üzərindən. Bir-birinizə təcrübələrinizi paylaşın və ehtiyaclarınızı paylaşın. Yəni, bir-birinizin müsbət təcrübələrindən istifadə edin. Bu da ola bilər. Bəli. Mən məsələnin digər bir tərəfi də mənə qalsa odur ki, bizdə dilə, yəni ki, Azərbaycanda və postsovet məkanda Qərbi Avropadakı kimi baxmırlar. Yəni, dil var, xarici dil kimi öyrənmək, istəyir bu sənin valideynlərin ana dili olsun ya harda, mühit önəmlidir çünki. Hardan öyrənir formal şəkildə, eksplisit ya implisit, bunların fərqi var. Dil var, ikinci dil kimi öyrənir, yenə də baxmayaraq ki, bu valideynlərin ana dilidir. Və dil də var ki, Azərbaycanda yaşayırsan, soy kökün türkdür, özün türk dilini Azərbaycan türkçəsinə uyuyursan. Bunlar üçü müxtəlif pedagogika tələb edir. Və bundan ötürü İsveçdə, o ki deyirəm, onun 100 illik təcrübəsi var. İsveç, Hollandiya, Kanada, mühacirlər ölkəsi olan ölkələrin çox böyük təcrübəsi var. Amerikanın bu Meksikanlar qəbul etməklə çox böyük təcrübəsi var. Haradasa 70-lərə, 80-lərə qədər İsveçdə xaricilərə, deməli, İsveç dilini bilənlər tədris edirdilərsə, ondan sonra İsveç dili ikinci dil olaraq bir fən kimi təsdiq olundu və onu da 5 il oxuyurlar. Yəni, bunun ayrıca bir elmi var ki, bunu ikinci dil olaraq necə öyrətməlisən? İstər burada doğulan olsun, ya ikinci nəsil olsun, ya üçüncü nəsil olsun, bu yenə də ikinci dildir. Mən özüm rus məktəbində oxumuşum, atestatında yazılıbdır ana dili. Əlbəttə ki, bu mənim ana dilim deyildir və Azərbaycanın hələ də, çox təəssüf ki, hələ də bir qisim insanlar qalıbdır ki, rus dilində danışmağı özünə hünər bilir. Yəni, bu nəyin göstəricisidir ki, mən savadlıyam ya şəhər əhliyəm? Bilmirlər ki, bu kolonial fikrin bir təzahürüdür. Bu cahilliyin bir təzahürüdür. Öncə milli duyğu olmalıdır, milli təfəkkür olmalıdır. Sonra hansı dili bilirsən, yaxşı öz yerində işlət. O başqa bir şey, faydasını görə, eyvallah. İndi isə mən sözü vermək istəyirəm Ülviyyə xanıma. O burada Azərbaycan dilini ana dili kimi tədris edir. Buyurun, həm də dərslərdə, fən dərslərində ki, riyaziyyat ya başqa dillərdə, o dediyim kimi, deməli, o təkən müəllim olur da, stadi, handlidik, tərcümə edəndə nə olacaq, yəni özü deyəcək indi bunların hamısını. Buyurun. Və mən çox xahiş edirəm ki, izləyicilər, yəni bu qərbin təcrübəsinə bir diqqət etsinlər. Çünki mən bu cür tədrisin Azərbaycanda yayılmasını çox önərirəm. Buyurun. Salam bütün iştirakçıları salamlayıram. Deyəsən, mexaniki səhv oldu. Mənim adım Aygün. Düzdür, başlayın. Bəli, mən siz qeyd etdiyiniz kimi fəaliyyətim yenidir. Azərbaycan dilinin tədrisi ilə bağlı valideynlər mənə müraciət elədilər ki, Helsingborg kommununda onlar müraciət ediblər, uşaqlarının ana dili öyrənməsini istəyirlər və mənə də müraciət elədilər ki, müəllim kimi həmin pedagoji mərkəzə müraciət edeyim və məhz müəllim kimi mən fəaliyyət göstərim. Fəxr hissi ilə bunu etdim və bugünkü gündə həm Azərbaycan dili müəlliməsi, həm də studiya handledarı, necə dediyimiz kimi tam Azərbaycan dilində qarşılığını tapmadım, amma məzmununu deyə bilərəm ki,
biraz iki tərəfli fəaliyyət göstərirəm. Həm İsveçə yeni gəlmiş azərbaycanlı uşaqların və yaxud da İsveç təhsil sisteminə, məktəbinə uyğunlaşmayan fənləri qavramaqda çətinlik çəkən uşaqların İsveç dilini öyrənməsinə və o fənlərdə irəliləməsinə kömək eləyirəm. Həm də eyni zamanda ana dili dərsindən tədris eləyirəm ki, uşaqlar öz dillərini öyrənsinlər. Fəaliyyətimdə çətinliklər var. Məndən öncə qeyd etdiyi kimi Bəyim xanım bunu qeyd etdi və digər müəllimlər də qeyd etdilər. Dərslər geç saatlarda olur. Uşaqların hamısının cədvəlinə uyğun olmalıdır. Bu biraz çətinlik yaradır ki, uşaqlar yorğun gəlirlər, amma həvəslə gəlirlər. Ana dilinin tədrisində müsbət cəhətlərdən birində onu bu qısa müddətdə fərqinə vardım ki, uşaqlara moral olaraq çox yaxşı təsir eləyir. Onların öz həmyerliləri ilə həftədə bir dəfə görüşmələri onlara çox yaxşı təsir eləyir. Tanımadıqları uşaqlarla tanış olurlar və s. Tədris vəsaitləri mənim də qaldırmaq istədiyim məsələlərdən biridir. Azərbaycandan kifayət qədər tədris vəsaitləri əldə etmişəm. Onlayn da var kifayət qədər. Amma onlar İsveçdə tədris üçün biraz təəssüflə qeyd etmək istəyirəm ki, yararsızdır. Çünki onlarda olan tekstlər çox çətin dillə yazılıb. Məndən öncə də müəllimlərin qeyd etdiyi kimi, üçüncü sinif səviyyəsində olan, üçüncü sinifin tədrisində istifadə olunan ana dili kitabını bugünkü gündə 8-ci, 9-cu sinifdə oxuyan şagirdlər ancaq anlaya bilirlər. Yəni, onların çox çətindir tekstləri. Yaxşı olardı ki, yəni İsveçdə tədris üçün vəsaitin hazırlanmasında məhz buradakı ana dili müəllimləri iştirak eləsinlər ki, çünki bizdə sistem tamam başqadır, baxmayaraq ki, ana dilini tədris edirik. İsveç təhsil planına uyğun bunu həyata keçirməliyik. Yəni, Azərbaycanda tədris sistemi tamam başqadır, İsveçdə tamam başqadır. Buradakı qiymət kriteriyaları, uşaqları qiymətləndirmə kriteriyaları tamam başqadır və buna uyğun vəsait hazırlansa çox yaxşı olar. Bundan öncə siz Səadət xanım siz də qeyd etdiniz və daha öncəki iştirakçı da qeyd etdi ki, yaxşı olardı ki, ana dili müəllimləri bir şəbəkə yaratsınlar və bir-biri ilə öz planlarını mı, vəsaitlərini mi, mövzularını mı bölüşsünlər. Bundan öncə mən Facebook qrupu var idi, var indi də fəaliyyət göstərir. Mən orada elan yazmışdım Azərbaycan dili müəllimləri birgə fəaliyyət göstərsin, əməkdaşlıq etsin deyə. Tam yəni əlaqə qura bilmədim hamısı ilə. Çox yaxşı olardı ki, yəni belə bir şəbəkə qurulsun həqiqətən də ki, birlikdə əməkdaşlıq edə bilək. Mənim qeyd etmək istədiklərim bu qədər. Məndən öncə qeyd edən, yəni danışan iştirakçılar, çıxış edən iştirakçıların fikirləri ilə də razıyam və çox yaxşı olardı ki, bir vəsait məsələsi və bir də həmin şəbəkə əsasən də İsveçdə fəaliyyət göstərən ana dili müəllimlərinin əməkdaşlığı olardı. Çox sağ olun. Çox sağ olun dəyərli Aygün xanım. Mən çox istərdim ki, siz bu studiya handlerləri işinin barədə biraz daha detallı məlumat verəsiniz. Çünki bu Azərbaycanda yoxdur, yəni o heç bir. Yəni bəzən ana dili təhsili və yaxud da bu şeylərə gələndə hamı düşünür ki, məhz Azərbaycandakı təhsili ya bura gətirməli və yaxud da Azərbaycanda olan tam o tədrisi burada davam etdirməli. Bizdə Heysenburg komandında bizim müdürlərimiz dərslərimizdə iştirak eləyir və bunun üçün biz bunu qeyd etməliydim, bunu qeyd etməmişdim. Ona görə istəyirəm, bunu birinci qeyd edim, sonra studiya anlayıdığına keçəcəm. Unikum deyə bir bizim portalımız var. Bu bütün fənlərdən var və Azərbaycan dilindən də var. Və mən ilk dəfə öz planımı orada paylaşmaq üçün istədim ki, Azərbaycan dilində məndən öncə fəaliyyət göstərmiş müəllimlərin planları ilə tanış olum ki, o daha sonra bəlkə də
mövzu seçimində, plan qurmaqda mənə bir kömək olar. Amma təəssüflər olsun ki, tapa bilmədim. Skullbanken deyə bir sistem var. Orada yox idi bizim planlarımız. Mən ilk dəfə olaraq mən onları qeyd elədim. Keçən terminə də, bu termində də. Məndən sonra gələn müəllimlər də ona girib istifadə edə bilsinlər. Həm də bizim işimizə nəzarət olunur da İsveçdə. Studio Hand Learning-ə gələndə isə bu elə bir sistemdir ki, uşaqlar İsveçə yeni gələn uşaqlar, məsəl üçün elə bir uşaq var ki, ikinci sinifdə gəlib Azərbaycandan İsveçə və o tamam başqa bir tədris sisteminden çıxmış bir uşaq birdən-birə gəlir İsveçin ikinci sinifinə və orada tamam başqa tədris sistemidir, fənlərə yanaşma başqadır, kitablar tamam başqadır, dil öyrənməlidir eyni zamanda. Məsələn, elə uşaqlar var ki, riyaziyyatdan çox güclüdür Azərbaycandan gələn uşaqlar. Amma dil baxımından onlar geri qalırlar. Onlar özlərini göstərə bilmirlər. Və Studio Hand Learning burada fəaliyyətə başlayır ki, onlara dili kömək edir ki, onlar dili öyrənsinlər və həm öz dillərində onlara həmin tədris vəsaitlərini anlamaqları, qavramaları üçün kömək edirsən və eyni zamanda da İsveç dilini öyrənmələrinə kömək edirsən dərslərində daha irəli gedə bilsinlər deyə onların sinif müəllimləri ilə əməkdaşlıq edirsiniz. Studio Hand Learning belə bir şeydir. Yaxşı olardı ki, bu Azərbaycanda da tətbiq olunsun. Təbii ki, İsveçin də təhsil sistemində olan yaxşı şeylərin Azərbaycanda da tətbiq olunmasını çox istəyərdim. Elə şeylər var ki, yəni burada onlar daha üstündür, daha müsbət hallar burada var ki, onları istəyərdim ki, Azərbaycan təhsil sisteminə də daxil olsun. Bəli, Aygün xanım, çox sağ olun. Studio Hand Learning o deməkdir ki, dəyərli izləyicilər, fən dərslərində istər kimya dərsi olsun, istər biologiya dərsi olsun, aşağı siniflərdən tutmuş yuxarıya kimi, deməli, sənin dilini bilən bir öyrətmən həmin dərsdə oturur yanında və deyir ki, fən dərsi deyən müəllim, məsələn, qabaqda bütün sinifə dərs deyirsə, o da öğrencinin yanında oturur, deyir ki, hə, müəllim indi istəyir ki, siz bu suallara cavab verəsiniz. Müəllim belə deyir, müəllim bunu eləyir. İndi qrup işi görməlisiniz. Yəni onu ya həmin dərsdə də, ondan dərsdən sonra da, yəni çox öyrədir ki, bu dərsi necə öyrənməlisən? Bu hər tərəfli əl tutan bir şəxsdir. Çox rolu da çox böyükdür. Bundan ötürü kurslar da qoyulur, bəli. Mən hal-hazırda Studio Hand Learning-i çalışıram ki, sinif daxilində etməyim. Çünki uşaqlar, onda uşağın, mən əməkdaşlıq edirəm müəllimənin özü ilə ki, proqramlarını götürürəm və həftədə bir dəfə 2 saat həmin uşaqla məşğul oluram. Həftə ərzində çətinlik çəkdiyi fənləri ümumiləşdirib ona kömək edirəm. Çünki Studio Hand Learning həftədə 1 ya 2 saat verilir və məhz bir fəndə, bir dərsdə oturmaqla bütün fənlərdən kömək etmək imkanı olmur. Ona görə ayrıca bir otaqda kömək edirəm həmin şagirdlərinə. Bəli, elədir. Yəni, resurslar az olanda bütün komunlar, yəni məktəblər özləri də qərar verə bilirlər resurslarına, büdcələrinə görə. Əslində, öyrənci üçün də seçə bilər, birini də seçə bilər, ən çox hansından daha çox ehtiyacı var ondan seçir. Yəni də bu məktəbin verdiyi imkanlara görədir, amma bu hamısı İsveç qanunvericiliyində vardır. Və burada anlaşılmazlıqlarımız ondan irəli gəlir. Azərbaycan deyir ki, çox kültürəl bir multikulturalizmimiz var və Avropada çox başa düşmür, onu qəbul etmir. Ona görə ki, çox kulturalizm o deməkdir, multikulturalizm o deməkdir ki, orada yaşayan bütün milli azlıqlar bu yardımları ala bilsinlər. Onlar da öz kimliklərini inkişaf elətdirə bilsinlər. Bütün milli azlıqlar öz ana dillərini inkişaf elətdirə bilsinlər. Onlar da qürurla deyə bilsin ki, mən talışam, mən kürdəm, mən tatam. Bilirsiniz,
Multikulturalizm budur Avropa və dünya nəzəriyyəsində, elm nəzəriyyəsində. Kimin marağı olsa, mən bu haqda çox ətraflı danışacağım. Saat çox olduğu üçün o barədə indi danışmaq istəmirəm. Çünki ən az bir saatlik bir məruzə edəcəyəm və bütün bu detalları həm elmi, həm praktiki şəkildə izah edəcəyəm. Mən yekun olaraq isə öz təkliflərimi vermək istəyirəm. Ana dilinin öyrənilməsini necə təkmilləşdirmək olar? Mən ən öncə çıxış edən hər bir kəsə çox dərin minnətdarlığımı bilirəm. İnanıram ki, Azərbaycan xalqına bu fikirlər havası kimi lazımdır. Əgər burada bir nəfərin, iki nəfərin də olsa, deməli o deyir toxum səbtin fikrinə bir təsiri oldusa, bu da çox böyükdür, suab iş görmüş oldunuz. Əlbəttə ki, hətta bir fikirdə oldu ki, burada Xatirə xanım dedi, təhrif olunmamış, dilimizi təhrif olunmamış, tariximizi, ədəbiyyatımızı təhrif etmədən tədris etməliyik. Bu da hər öğretmenin işi deyil. Bu da çox böyük, çox böyük bilgi tələb edir və sistem buna açıq olmalıdır. Bu da çox böyük demokratik imkanlar tələb edir. Müvafiq və yerli olaraq hazırlanmış oxu və kurikulum materialları ilə uşağın bildiyi dilə, buna vurğulayıram, uşağın bildiyi dilə, mədəniyyəti və mühitinə əsaslanan kurikulum erkən öyrənmə uğuru üçün çox vacibdir. Çox dilli kontekstlərdə, ki Azərbaycan da çox dillidir, orada da ən az 3 dil danışılır, ən az. İndi çətin ki, dünyanın hansısa bir yerində təkcə bir dil danışılır. Yəni, bu bir dillik, bir norma olması artıq çox qədimdə qalıbdır. Gəlin, bunu da qəbullənək. Çox dilli kontekstlərdə məktəb təhsilinin ilk il mərhələlərində ana dilindən istifadə mərkəzi xətt olmalıdır. Mərkəz xətt olmalıdır. Bu cür öyrənmədə dərs uşağa tanış şeylərdən başlamalıdır. Uşaq özünü orada tanımalıdır, elə tekstlər olmalıdır, elə dərs verilməlidir. Uşağa tanış şeylərdən danışmaqla başlayır və yeni biliklər onların üzərində qurulur. Uşağın da bu motivasiyasını da artırır. Ev və məktəb arasında hamar keçid yaradır. Şagirdin marağını stimullaşdırılır. Öyrənməyə həvəs yaradır və dərsdə daha fəal iştirakı təmin edir. Bu uşaqları savad əldə etməyə hazırlayır və həm ana dilində, həm də lazım olanda başqa dillərdə səlis danışmağı və özünə inamı təşviq edir. Özünə inamı da az balaca bir məsələ deyil. O insanlar ki, Azərbaycanda Rus məktəbi oxuyub, Cənubi Azərbaycanda Fars məktəbində oxuyur, ya başqa yerlərdə fərq etməz, hansı ölkədədirlərsə, başqa dildə oxuyub. Görürsünüz ki, kitabdan oxuduğunu danışa bilər. Ya burada görürsünüz ki, baxır İsveçli necə deyir, elə deyir. Çünki öz ana dilini dərin mənimsəmir. Yəni bu ikinci bir dili, İsveç dilini məsələn yapar dər. Və gördüyünü, o eşitdiyini özünəm yoxdur. Yəni elənçik, yəni onu yamsılamaq kimi çıxır da. Bəlkə də zəkası çox güclüdür, amma bunu bir üzə verə bilmir. Azərbaycanda ana dilində materialların mövcudluğu təmin edilməlidir. İstər rus bölmələrində, istər ingilis məktəblərində və ya başqa tədris ocaqlarında. Uşaqlar oxumaqla məşğul olmalı, çox kitab oxumalı və oxumaq və öyrənmək üçün onlarda həyəcanlanma, bir maraq yaranmalı, həvəs yaranmalıdır. Bu isə yalnız onların başa düşəcəkləri, sevəcəyi materiallar olduqda baş verə bilər. Biz pedagogikamızı dəyişməliyik, yəni. Siyasi xadimlərin şəklini qoyub onları əzbərlətdirməklə deyil, bunu da hər şeyin öz yeri var, yəni. Pedagogika elə olmalıdır ki, uşaq həvəslənsin. Əksər inkişaf etməkdə olan ölkələrdə, Afrika ölkələrini məsələn, o ölkələrdə uşaqların gördükləri yeganə oxum materialları məktəb dərslikləridir və həmin o dillərdə də, yəni ki, onların da çeşidi genəldə çox az olur. Öyrənməyi dəstəkləyən digər materiallar demək olar ki, mövcud deyildir. Yaxşı materiallara əli çatmayan uşaqlar savadlı olmaq və öyrənmək üçün mübarizə aparmalı olurlar. Əksər aşağı və orta gəlirli ölkələrdə ibtidai məktəblərin əksəriyyətinin kitabxanası yoxdur.
və əlavə kitablar ailələrin üzərinə düşür. Ailələrin ödəyə bilməyəcəyi lüks əşyalar olur. Milli azlıqlardan və azsaylı xalqlardan olan uşaqlar üçün onların ana dilində kitab vəziyyəti daha acınacaqlıdır. Onların dillərində dərsliklər çox azdır və ya heç yoxdur. Azərbaycan Respublikasında bu məsələyə diqqət yetirməlidir. Biz təkcə həm türkçə, Azərbaycan türkçəsində tədrisə önəm verməliyik. Bu məcbur olmalıdır. Buna çox böyük hörmət edilməlidir. Həm də ləzgi də öz dilini inkişaf elətdirsin, onların da kitab jurnalları olsun və s. Milli azlıqlar. Bax, onda biz gözəl, deməli, çağdaş bir demokratik bir cəmiyyət qura bilərik ki, hamının təcrübəsi bir çox gözəl ədəbiyyat yaranar, filmlər yaranar, elm yaranar. Erkən uşaqlıq dövründə ana dilində təhsil verilməlidir. Erkən uşaqlıq dövründə. Savadlılığın inkişafı erkən yaşlarında başlayır və evdəki mühit uşaqların öyrənmək nailiyyətində mühüm amildir. Bu uşaqların oxumağı öyrənmək üçün lazım olan bilik və bacarıqların inkişaf etdirməyə kömək edir. Valideynlər və cəmiyyət savadlılığın inkişafına dəstək verdiyi ölkələrdə nəticələrdə nəzərə çarpacaq dərəcədə irəliliş görsənir. Uşaqlara nə qədər tez yaşda nağıllar oxunarsa, onlar sonralar bir o qədər daha yaxşı dərs oxuyurlar. Gündə cəmi 15 dəqiqə oxumaq uşaqları ildə 1 milyon yazılı sözlə tanış edir. Və bu statistika var, yəni araşdırmalar göstərir. Və bu da onların zəngin lüğətini inkişaf etdirməyə kömək edir. Öz evlərində oxu materialları olan uşaqların rəvan oxumağı inkişaf etdirmə ehtimalı daha yüksəkdir. Mən çox məqamlara toxunmaq arzusundaydım, amma vaxtımız çox az olduğundan birbaşa deməli təkliflərimi irə sürmək istəyirəm. Məktəbə qədər təhsil müəssisələri Azərbaycan Respublikasında deməli təhsil müəssisələri üçün kurikulum deməli tərtib olunmalı və kurikuluma əsasən bütün məktəbə qədər təhsil müəssisələrində uşaqlarla ana dili ilə işləmək missiyası olmalıdır. O birisi təklifim isə iki dildə paralel dil inkişafı getməlidir. İki dildə paralel dil inkişafı şagirdə dərsdə öyrənəcəyi mövzu haqqında əvvəlcədən biraz başa düşmüş olduğu üçün daha yaxşı mənimsəyir, daha da yaxşı dərsi başa düşür. Deməli, əvvəlcədən anlayış verdiyi üçün orta məktəblərdə şagirdlərə iki dildən paralel istifadə imkanı verilməlidir. Azərbaycan bölməsi, Rus bölməsi və ya İngilis bölməsi olmasından asılı olmayaraq bütün məktəblərdə ana dili tədris edilməli və tədrisdə ana dilindən istifadə edilməlidir. Bütün bu dediklərimiz, sadaladıqlarımız ailədən çox demokratik ölkə istəyiriksə məktəbin üzərinə düşməlidir. Bizdə indi kimin valideyni ali təhsillidirsə, ya repetitor tutursa, o uşaq Rus məktəbini ya başqa dildə oxuyanda çulun çıxarda bilir. Amma belə olmalı deyil. Ana, ata öz işinə gedir gələndən sonra şəxsi həyat başqa cür dincəlməlidirlər. Burada o işi məktəb öz üzərinə götürür ki, ayrımçılıq olmasın. Biri akademiziyalının uşağıdır, çox oxumuşun uşağıdır, biri analfabetin uşağıdır, fərqi olmasın. Hamısını məktəb öz üzərinə götürür və bunu da Azərbaycanda tətbiq olunmasını deməli, irəli sürürəm. Növbəti təklifim isə bütün təhsil müəssisələri ana dilinin inkişafına öz töhfəsini verməlidir və bu müxtəlif yollarla edilə bilər. Günümüzdə Azərbaycan Respublikasında təhsilin keyfiyyəti, Azərbaycan türkçəsinin və mədəniyyətimizin qorunması və inkişaf etdirilməsi və dolayısıyla kimliyimizin qorunması konularında müzakirələrdə rus dili və Azərbaycan türkçəsi bir-birinə qarşı qoyulur. Amma bu yanlışdır. Bunlar bir-birinə qarşı qoyulmamalıdır. Rus dilini öyrənmək Azərbaycan dilinin hesabınadırmı?
sualı müzakirələrin mərkəzində dayanır indi bizim ölkəmizdə. Rus məktəblərinin ləğvi və ya sayca azalması üçün mübahisə edənlər də, əleyhinə olanlar da bununla bir-birinin üstündən vururlar. Yəni, məsələnin kökünü mən burada görmürəm öz elmi araşdırmalarımdan sonra və İsveç təcrübəmdən sonra. Bu, millətçi ritorikadan başqa bir şey deyildir. Ən əsası, yəni ki, ən azından başqa xalqların gözündə. İnsanın öz ana dilini bilməsi insan haqlarının başında durur. Və milli azlıqların dövlət dilimiz olan Azərbaycan türkçəsinin öyrənməyinə optimal şərait yaraldıqda mane olmur. Əksinə, kömək edir. İnteqrasiya üçün vacib bir səriştə kimi, bir kompetensiya kimi milli azlıqların öz ana dilini Azərbaycan türkçəsi ilə paralel olaraq inkişaf etdirməsi strategiyasını inkişaf etdirməliyik. Ana dilinin öyrənilməsinin və tədrisdə istifadəsinin əleyhinə çıxış edənlər mövzunun dəyərinə göz yumurlar. Çünki pluralist və demokratik cəmiyyətdə həm fərdlərin lingvistik sərisləşdirilməsinin inkişaf perspektivinə, həm də cəmiyyətin lingvistik inkişafı deməkdir. Və ən azı bu səbəbdən ana dilinin öyrənilməsi böyük dəyərə malikdir. Biz bu, çox danışdıq, deməli ki, bütün dilin öyrənilməsi və dilə baxış, dilə münasibət siyasətdən asılıdır, dil siyasəti vardır, dil ideologiyası vardır hər bir ölkədə, hər bir dövlətdə, ona görə də məktəb öz işini görür onun üzərində. Məktəb, dövlət asimilyasiya seçirsə, bir yolu seçir, pluralizmi seçirsə, başqa bir pedagogika, başqa bir məktəbi seçir. İnanıram ki, Azərbaycan pluralizmi seçəcəkdir, milli kültürü, milli təfəkkürü seçəcəkdir. Hər kəsin ana dilinə çox böyük hörmətlə yanaşacaqdır. Çox təşəkkür edirəm. Burada yazmağı